Salam hörmətli tamaşaçılar. Artıq bir neçə gündür biz sizinle birgə Ermənistanın Azərbaycanın dövlət sərhədində törətdiyi təxribatlardan, nəticələrdən və reallıqlardan danışırıq. Bugün biz Zəngəzur dəhlizi açıldıqdan sonra nələr olacaq? Bu məsələni müzakirə edəcəyik və eyni zamanda bu təxribatlardan sonra yaşananlar sabitlik və cənab prezidentin bu günləri Şanxay Əməkdaşlıq Təşkilatının üzv dövlətlərin samitində çıxışından da bəzi məqamlara toxunacaq. Qonağımı sizə təqdim eləmək istəyirəm. Gülşən xanım Paşayeva, Beynəlxalq Münasibətlərinin Təhlil Mərkəzinin İdarə Heyətinin üzvü. Xoş gəlmişsiniz studiyamıza. Baku TV-yə də ilk gəlişinizdir. Xoş gəlmişsiniz bir daha. Təşəkkür edirəm dəvətə görə. Biz təşəkkür edirik. Gülşən xanım, proseslər bəllidir. Yəni biz artıq hadisələrin gedişatı və qeyd eləməsin biz şəhidlər verdik. Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Yaralılarımıza can sağlığı diləyirik. Bu torpağımızı qorumaq, Azərbaycanın suverenliyinə təhlükə yaradan atəş nöqtələrini söndürmək bizim hüquqlarımız idi, biz onu təmin elədik. Baş verən Ermənistanda qarışıqlıq var. Bütün bu gərginliklərin fonunda Azərbaycan zaten qalibdir. Mən sizin baxış bucağınızı almaq istərdim. Ermənistanın bu addımının arxasında nə dayanır? Axı bu real deyil Azərbaycan kimi dövlətlə Ermənistan kimi zəif bir dövlətin bugün baş-başa gəlməyə cəhd etməsi. Və belə qeyri-qanun addımlar. Buyurun. Bəli, yaxşı sualdır əlbəttə. Bunu yəqin çox adam, ümumiyyətlə, həm beynəlxalq səviyyədə, həm Azərbaycanda, həm Ermənistanda, ümumiyyətlə, bu regionla maraqlanan, istənilən insanı bu maraqlandıra bilər. Nə üçün? Bax, belə bir asimetrik vəziyyətdə olan iki ölkə, yəni bir tərəfdən həm əhali cəhətdən, həm güc baxımından, iqtisadi cəhətdən, ümumiyyətlə, belə baxanda Azərbaycan və Ermənistan müxtəlif elə bir çəkiyə mənsub olan dövlətlərdirlər. Ancaq uzun müddət, 30 ilə yaxın biz işğal altında qaldıq. Belə baxanda Ermənistan bu əraziləri tutmuşdu. Və 20-ci ildəki müharibədən sonra biz qalib gələrək nəhayət öz ərazilərimizi geri götürdük və artıq biz öz sərhədlərimizdə dayanmışıq. Bu çox vacib bir məsələdir. Yəni bu yeni bir reallıq idi. Bunu biz artıq 2 ildir ki dünyaya istəyirik ki onlar bunu nəhayət anlasınlar, təsdiqləsinlər və inansınlar ki bu artıq dəyişməz bir reallıqdır. Bəli. Mənim deyir ki, Ermənistandakı bu son hadisələr onu göstərir ki, əfsuslar olsun ki, o dövlət və oradakı əhali tam mənada hələ də keçmiş reallıqda, o keçmiş 30 il işğal dövründəki bir reallıq ki var idi, o reallıqda onlar uzun müddət qalmışdılar. Onlar hələ də o reallıqdan uzaqlaşmaq istəmirlər. Onlar o reallıqla yaşamaq istəyirlər. Onlar ona görə də bax, çalışırlar istər-istəməz, hansısa bir yolla ümumiyyətlə prosesləri ləngitmək. Çünki Azərbaycan əsas marağı nədən ibarətdir? Azərbaycan əsas marağı ondan ibarətdir ki, həm iqtidar, həm də mənə elə gəlir bizim azərbaycanlılar da çalışırıq ki, biz nəhayət bu ərazidə öz qonşularımızla sülhə gələk və nəhayət biz başa düşək ki, 91-ci ildən artıq öz müstəqilliyimizi bərpa etdikdən sonra bu Cənubi Qafqaz regionunda da nəhayət sülh bərqərar olacaq. Çünki məhz Ermənistana görə bu mümkün deyildi. Bəli. Məhz işğala görə Cənubi Qafqaz parçalanmış və fragmentar bir vəziyyətdə idi. İndi isə artıq bizdə bu imkan var və bu imkandan istifadə edərək biz nəhayət doğrudan da bu bölgədə sülhü və əminamanlığı əldə edə bilərik. Ancaq söhbət ondan gedir ki, Ermənistanda əfsuslar olsun ki, bu reallığı hələ tam qavramaq cəhdləri, başa düşmək bunu anlamaq, bunu təsdiqləmək üçün birinci ciddi iqtidar olmalıdır ki, bu iqtidar o qədər güclü olmalıdır ki, onun o boyda böyük bir siyasi gücə malik olmalıdır ki, o əhalini də bunu anlatmağa imkanı olsun, onun gücü olsun. Yəni, bugünkü Ermənistan iqtidarı belə görünür ki, əfsuslar olsun ki, 2 il ərzində biz bunu görürük. Paşinyan iqtidarı bunu tam mənada həyata keçirdə bilmir, çünki onunla müxalif olan radikal deməli müxalifat, özünüz gözəl bilirsiniz ki, o keçmiş vaxtı ilə hakimiyyətdə olan Koçaryanlar və ya Sarkisyanlar və onların tərəfdarları, onlar ona o imkanı da vermək istəmir. Ona görə bu reallıqda müxalifat bir tərəfdən qoymur onu bu bir hansısa bir istiqamətdə hərəkət etməyə, əgər onda doğrudan da belə bir güc olsaydı müxalifətə nisbətən. Eyni zamanda elektoral baza da çox vacibdir ki, onun tərəfdarları da küçələrə çıxıb, məsələn, sülh, onun dediyi sülh ideyasını heç olmasa dəstəkləsələr və desələr ki, hə, biz doğrudan da başa düşürük ki, bugünkü reallıqda Ermənistan bir millət və dövlət olaraq nəhayət öz qonşusu Azərbaycanla bir sülhə gəlməlidir və biz bu sülh müqaviləsi ətrafında nəhayət oturub bir
sənəd imzalamalıyıq və bu düşmənçiliyi qutarmalıyıq. Deməli, bir tərəfdən əhalinin bu mənada hazır olmaması, zəif iqtidarın olması və müxalifətin hələ də müəyyən mənada hakimiyyətə gəlmək marağında olması, bu vacib bir faktorlardır, yəni ölkə daxili proseslər. Eyni zamanda xaricdə Ermənistanı bir başa dəstəkləyən erməni diasporası, ki onlar bir sıra ölkələrdə öz fəaliyyətini davam etdirməkdədirlər və onlar da mani olurlar bu proseslərə. Üçüncü də bir sıra güclər ki, məhz Ermənistan faktorundan həmişə bir alət kimi istifadə edib öz geosiyasi maraqlarını məhz bu regionda bərpa etmək, bərqərar etmək istiqamətli işləməkdədirlər. Beynəlxalq münasibətlərin təhlili ilə məşğulsuz da belə deyək, konkret fəaliyyət yolunuz odur. Bizim regionda yaxın qonşularımızın bu məsələlərdə maneçilik etmə cəhdlərini hiss edirsiniz bu təhlillərinizdə? Əlbəttə, belə baxanda bizim bu region özü asan region deyil. Yəni, belə baxanda biz üç kiçik dövlət, Azərbaycan, Ermənistan və Gürcüstan götürsək ümumiyyətlə, coğrafi baxımdan, fiziki baxımdan, əhali baxımından və s. Biz üç güclü regional dövlətin arasındayıq. Yəni, İran, Türkiyə və Rusiya. Bəli. Yəni, bir coğrafi baxımdan biz doğrudan da belə demək olmaz ki, asan bir qonşuluqda yaşayırıq. Qonşuluq çətin bir qonşuluqdur. Və bu qonşuluqda balans olduqca vacibdir ki, o balans, güc balansını daim Ermənistan özü üçün, öz maraqları istiqamətində istifadə edərək elə bu 30 il elə bil ki, bu işğalı davam etdirə bilmişdir. Yəni, orada həm regional güclər, həm də qlobal güclər də bir mənada onlara tərəfdar olaraq BMT səviyyəsində qəbul olunmuş qətnamələrin də həyata keçirilməsinə imkan verilmirdi. Yəni, bu mənada biz bunu da başa düşməliyik. Yəni, BMT əgər götürüksə beynəlxalq bir təşkilatdır və onun qərarları bütün üzv dövlətlər üçün hökmən bu həyata keçirilməlidir. Ancaq o qətnamələr kağızda olaraq qalmaqdaydı bütün bu dövr ərzində, əgər 93-cü ildən götürəcək 2020-ci ilə kimi, 27 il. Yəni, əgər Azərbaycan özü bu qərarı nəhayət qəbul eləyib, düzdür, bir tərəfdən yenə Ermənistanın təxribatı burada təsir elədi, ancaq o təxribat nəticəsində biz nəhayət öz ərazilərimizi boşalda bildik və yenidən onları geri qaytardıq. Çünki bu dövr ərzində biz onları itirmişdik və bu çox ağırlı bir itki idi və mənə gəl heç bir azərbaycanlı bu ilə razılaşa da bilməzdi bu illər ərzində. Ona görə düzdür, biz şəhid verdik. Bizim cəsur əskərlərimiz və eyni zamanda ölkə başçısı, bizim iqtidarımız, Cənab Prezident bu proseslərdə çox böyük rol oynadı ordu ilə bir yerdə və bu mənada biz qələbə qazandıq və bugünkü hadisələr onu göstərir ki, bu elə bil ki, həmin o qələbənin daha da güclənməsi üçün və nəhayət son mənada Azərbaycanın tam mənada həm dünyaya, həm də qonşularına, mən burada bütün qonşuları demək istəyirəm, ancaq yaxın qonşular yox, ümumiyyətlə bütün qonşularımıza biz çatdırmaq istəyirik ki, biz güclüyük, bizim ordumuz var. Biz dəqiq bilirik ki, biz əldə etdiyimiz öz ərazilərimizi heç kimə verməyə hazırlaşmırıq. Dediyiniz BMT məsələsi ilə bağlı bu gün Cənab Prezident Şaxı Əməkdaşlıq Təşkilatının Üzv Dövlətlərinin Samitində çıxış eləyəndə də qeyd elədi o məsələni ki, dedi, bir təəssüflə qeyd elədi ki, bəzilərinin, bəzi ölkələrlə bağlı çıxarılan qətnamələr bir neçə gün ərzində icra olunur, amma Azərbaycanla bağlı çıxarılan qətnamənin siz qeyd etdiyiniz kimi icrası 27 il çəkdi, amma Azərbaycan özü hərbi siyasi gücü ilə öz torpaqlarını işğaldan azad eləməli oldu. Sammitdən danışmışkən Paşinyan gəlmədi, imtina elədi. Daha doğrusu, mən deyərim ki, çəkindi gəlməkdən. Bunun səbəbini necə görürsünüz? Hansı proseslər bu əslində orada onun gəlib Azərbaycan prezidenti ilə görüşmə şansı var idi, Türkiyə prezidenti oradaydı, Rusiya prezidenti oradaydı, amma gəlmədi. Mənə elə gəlir ki, orada bir neçə səbəb ola bilər, ancaq mənə elə gəlir ki, ilk mənada Cənab Paşinyan əsasən öz hakimiyyətini qorumaq baxımından, çünki orada ölkədə vəziyyət o qədər də asan deyil və bu mənada əgər o harasa getsəydi, məlum deyil, məsələn, müxalifət ki, hal-hazırda onun istifasını tələb eləyir, müəyyən nümayişlər həyata keçirdirlər ayın belə baxanda 14-ü, 13-ü, daim davam eləyir, hətta 15-i məncə bir sakitlik var, ancaq yenə də elə bugünün özündə də hansısa qruplar yenə də nəsə bir istifa fikirləri ilə çıxış eləməkdədirlər. Ona görə mənə elə gəlir bir tərəfdən o özünü birinci növbədə fikirləşərək, bəlkə də həmin sammitə qatılmaq istəmədi. Eyni zamanda əlbəttə ki, ona biraz çətin orada olmalı idi. Çünki bir tərəfdən bu hadisələr ki, bu son təxribatlar ki, onlar tərəfindən həyata keçirilib, əlbəttə o Azərbaycan prezidentinin üzrə necə baxa bilərdi bütün bu çətinliklər, bütün bu vəziyyəti? Əgər bir tərəfdən ayın 31-də onlar Brüsseldə görüşərək sülhə doğru getmək istəyirlərdirsə,
bu son hadiseler bir tərəfdən həmin o proseslərə də müəyyən mənada xələl gətirir. Yəni, əgər insan, tərəflər hansısa bir inam olmalıdır, bir etibar olmalıdır ki, insanlar hansısa bir qərarları qəbul eləsinlər və öz xalqlarını irəli apara bilsinlər, söhbət liderlərdən gedirsə. Ona görə də burada Paşinyanın özü də bir lider olaraq gərək başa düşsün ki, əgər o hansısa sənədə imza atırsa, hansısa bir danışıq aparırsa, o danışığın elə bir ki, məsuliyyətini daşımalıdır. Və əgər o məsuliyyəti danışa bilmir, daşıya bilmirsə, əlbəttə ona çətin olmalıdır. O, bu qeyd edilən məsələ çox vacibdir. Etimadsızlıq qazandı əslində bu fəaliyyəti ilə, verilən sözün icra edilməməsi, yerinə yetirilməməsi. Amma indi Ermənistana Amerika Birləşmiş Ştatları Nümayəndələr Palatasının Sevin Spikerinin səfəri gözlənilir. Bu nəyisə dəyişəcəkmi? Və yaxud da ki, əksinə elə bu səfər artıq gözləniləndir, getməlidir ora. Yox, mənə gəlir, bu tamamilə gözlənilə də bilər. Çünki mənə gəlir ki, cənab xanım Pelosi ora ancaq özü tək getmir, orada bir neçə erməni pərəs elə senatorlar yox, məncə kongresmenlər də olacaq onu ilə. Ona görə söhbət ondan gedir ki, bir sıra biz özümüz gözəl bilirik ki, Amerika kongresində olan həm kongresmenlər, ola bilsin senatorlar, onlar erməni tərəfini daim dəstəkləməkdədirlər. Onlar elə bil ki, onların özlərinin qrupu yaradırlar, kokus deyilən ermənilərin tərəfində çıxış edərək. Ona görə bugünkü reallıqda onlar hətta bəlkəm də bunlar üçün Ermənistanı elə bir dəstəkləmək baxımından bugünkü reallıqda ora gəlib onların yanında olmalarına ilə bir tərəfdən onlara elə bir kömək göstərmək baxımından, yəni iştirakla, söhbət ancaq iştirakdan gedir. Mən inanmıram ki, onlar hansısa bir daha real bir təsir imkanlarına malikdirlər. Əslində, qeyd elədiyiniz kimi, bu gəlişlərin, dəstəklərin ilk anı elə Ermənistanın təxribatı günündə hiss olunurdu. Dərhal Fransaya zəng, Amerikanın reaksiyası, Fransa parlamentindən. Bu təsir mexanizmlərinin davamını necə görürsünüz? Amma indi sabitlik yaranıb, bir müddətlik. Bəli. O biri sual, digər sualım olacaq sülh müqaviləsi, amma bunu alım sizin bu cavabı deyəcəm olursa. Bu son hadisələr onu göstərdi ki, bir tərəfdən Ermənistan elə bir ki, bayaqki sizin sualınızın elə bir yenə də bir cavabı kimi ola bilər ki, nə üçün Ermənistan məhz bu təxribatları həyata keçirdi. Ermənistan bunu bir tərəfdən ona görə taktiki baxımdan həyata keçirdə bilərdi ki, yenə də əgər 31-də yadınızdadırsa 4 ya 5 saata qədər davam edən çətin danışıqlar yadınızdadırsa, o özü də bunu deyirdi ki, çətin bir danışıqlar idi. Orada ola bilsin ki, Ermənistan tərəfindən hansısa ağrılı bir qərara gərək onlar getsinlər bir iqtidar olaraq. Çünki yadınızdadırsa vacib şərtlərdən biri də bir ay ərzində hər iki ölkənin xarici işlər nazirləri görüşməli idi və artıq sülh sazişinin hansısa mətni ətrafında və ya seçici qruplarının yaradılması baxımından hansısa bir ümumi məxrəc ilə bağlı müzakirələr aparılmalı idi. Ona görə burada bir səbəb kimi götürülə bilər ki, mənim fikrimcə, məsələn, Ermənistan bax belə bir təxribat eləməklə müəyyən mənada həmin proseslərə xələl gətirir və o mane olur ki, bax bu proseslər, o addımlar atılsın yaxın gələcəkdə. Ona görə də bu bir tərəfdən onlar üçün bu imkandır. Çünki adətən Ermənistan tərəfi bunu həmişə əvvəlki 30 il ərzində yadınızdadırsa biz bunu həmişə görmüşük. Danışıqlar prosesi gedir, hansısa bir irəliləyiş əldə edilməlidir, sonda bir də şey baş verir ya sərhəddə və s. və ona görə də hər şey məhv olur. Yəni bu elə bir ki, keçmiş bir taktiki bir gedişdir. Belə biz bunu qiymətləndirə bilərik. İkinci tərəfdən biz fikirləşməliyik ki, yaxşı onda bunlar bunu etməklə nə qazanacaqlar? Yəni, əlbəttə bir tərəfdən, əlbəttə radikal müxalifət daim tələb eləyir ki, Ermənistan, yəni iqtidar, heç bir sənədə imza atmalı deyil. Bütün bu prosesləri yavaşıtmalıdır, inkişaf getməli deyil. Biz elə bil ki, daha çox heç bir nəticə əldə etmədən hansısa bir vaxtı ilə necə Ermənistanın siyasəti nədən ibarət idi? Ancaq proses ətrafında, yəni ki, nəticə üçün yox, proses üçün işləmək. Yəni, biz görüşürük, söhbətlər aparırıq, nəticə yoxdur. Bax, bu cür bir düşüncə var, yəni danışıqların aparılmasında ki, əsas danışıqlar... İnamsızlıq görüntüsü həm də yaradılır. Yəni, bir tərəfdən elə bir proses gedir, ancaq nəticə yoxdur. Nəticəsiz bir proses. Effektiv olmaq. Bəli. Yəni, Azərbaycan təbii həmişə bunu tənqid edirdi ki, bu cür danışıqların aparılmasının mənası da yoxdur. Bəli. Çünki bu ancaq danışıqlar aparmaq üçün aparılan bir fəaliyyətdir. Nə üçün onu aparmaq lazımdır? Əgər mən danışıqlar aparıb heç bir nəticə almıramsa, nə üçün mən o danışığa getməliyəm?
Ona görə bu Azərbaycanın həmişə mövqeyi idi. Ermənistan tərəfi isə məhz o istiqamətdə elə çalışırdı ki, onlar hər şey əldə ediblər, onlar onu saxlamalıdırlar. Yəni de facto bunların əraziləri bunlardadırlar və inanırdılar ki, bir gün onları onu de jure çevirib öz ərazisi eləyəcəklər. Ancaq həbslər olsun ki, onların fikrincə bunların düşüncələri onları bax bu mifləri yaratdı ki, bu sonda da o miflər puç oldu və getdi və millət özü də ağır bir vəziyyətə gəlib düşdü. Şok vəziyyətinə gəlmişdi 20-ci ildə, düzdürmü? İndi bugünkü reallıqda ola bilsin, həm müxalifət tələb edir ki, Paşinyan eyni fəaliyyəti bəlkə aparsın. Yəni, danışıqlara geçsin, ancaq nəticə əldə eləməyə çalışmasın. Ancaq bugünkü reallıq başqadır. Əgər biz 30 il əvvəlki gedən danışıqlarla bugünkü danışıqları müqayisə eləsək, mənim fikrimcə onlar fərqlənirlər. Kifayət qədər. Kifayət qədər. Çünki burada artıq Minsk qrupu yoxdur. O məsələlərə qayıdacağım. Bizim qonağımız var. Buyur. İsmail Güngör Türkiyədən. İsmail bəy, salam, axşamınız xeyir. Biz eşidirsiniz. Hayırlı axşamlar. Bizdən də Azərbaycana salamlar, saygılar sunuyorum. İsmail bəy, eyni zamanda mən sizi Gülşən Paşayeva ilə tanış eləmək istəyirəm. Tanı bizim çox hörmətli Beynəlxalq Münasibətlərin Təhlil Mərkəzi İdarə Heyətinin üzvüdür. Gülşən xanım uzun zamandır bu məsələlərin elə təhlili ilə məşğuldular. Beynəlxalq münasibətlərin təhlili ilə. Sizin də bir fikrinizi alaq. Biz bugün yəqin Özbəkistanda olan görüşləri də bildiniz, xəbəriniz oldu. Evet. Cumhurbaşqanı Erdoğan'la görüş oldu, bizim prezidentin görüşü oldu, Putin'dən görüş keçirildi və bilirsiniz ki, Paşinyan da ora gəlmədi. Biz bir qədər öncə bu məsələni müzakirə elədik. Sizin də baxış bucağınızı bilmək yaxşı olardı. Paşinyanın ora gəlməkdən çəkinməsini siz necə qiymətləndirirsiniz və reallıq nədən ibarətdir? Buyurun. Paşinyan öncelikle ikiyüzlülüğünün bir kez daha uluslararası kamuoyunda deklare edileceğinden çekindiği için gelmediği muhakkak. Çünkü Rusya, yani Putin ve Sayın Aliyev ile birlikte üçlü olaraktan imzalamış oldukları 2. Karabağ Savaşı'nın akabinde 10 Aralık'taki ateşkes anlaşması belli. Bu ateşkes anlaşmasının hemen akabinden bugüne defalarca kez ateşkes ihlali olduğu muhakkak. Hele ki son ayın 12'si ile 13'ü gecesinde yaşanan bu hain saldırı bunun artık bardağı taşıran son aşama olduğu kesin. Dolayısıyla Paşinyan'ın oraya gelmeye yüzü yok. Yüzü olmadığı için gelmedi. Ama bunu da belirtmek gerekir ki Paşinyan'ı bu saldırıya cesaretlendiren bir dış bir güç olduğu hatıra tutulmalı. Çünkü bu coğrafyada Putin'in, yani Rusya'nın, Fransa'nın, Amerika'nın emelleri var. Avrupa Birliği'nin, Avrupa'nın emelleri var. Türk dünyasına karşı, yani Azerbaycan ve Türkiye özelinde Türk dünyasına karşı olan Batı'nın ve Rusya'nın çeşitli emelleri olduğu muhakkak. Dolayısıyla Paşinyan bitmek üzere olan, neredeyse asker bulamayacak pozisyondayken böyle bir saldırıya 5 koldan aynı anda eş zamanlı olarak ağır silahlarla, toplarla mayın döşeyerek daha önce işgal yaşanmamış sınırlar içerisinden Azerbaycan topraklarına girerek yapılan bu hain saldırının bir hazırlık aşaması elbette ki var geçmişe dönük. Dolayısıyla hem ateşkes anlaşması imzalayacaksın hem de böyle bir çatışmaya hazırlık yapacaksın. Ki ben dünkü programda da söylemiştim. Bu bir provokatif eylemden ziyade tamamıyla saldırı ve işgal hareketidir. Paşinyan'ın bir yandan barış görüşmeleriyle Azerbaycan'la devam eden müzakereleri, bir yandan normalleşme hareketleriyle Türkiye ile devam eden görüşmeleri halen aktif olarak bu kapılar açıkken böyle bir saldırı yapması bir provokatif eylem olarak değerlendirilemez. Provokatifin çok üzerindedir. Yani provokatif eylemi bir asker iki asker yapar. Hani sınırın öbür tarafından bu tarafa taciz atışı açar. Ama bu tamamıyla 5 koldan ağır silahlarla geçmişe dönük hazırlıklarıyla beraber bir saldırı ki bunu Paşinyan'ın emir ve komutası başbakan olarak dışında bir saldırı olma ihtimali olmasa gerek. Dolayısıyla böyle bir durumda Paşinyan'ın buraya gelmeye yüzü tutmamıştır. Oraya gelseydi bunlar yüz yüze
dile getirilecekti. Gerek Sayın Aliyev, gerek Sayın Erdoğan tarafından, hatta o cenahta belki bir üçlü görüşme yine orada olma ihtimali vardı. Varsayım üzerinden konuşuyorum. Bunlar dile getirilecekti. Bundan çekinen Paşinyan gelmedi. Burada da Şanghay İşbirliği Örgütü'nde Putin'le Çin Devlet Başkanı Xi Jinping arasında dünkü görüşmede Xi Jinping'in Azerbaycan'ı destekleyici, toprak bütünlüğünü tanıdığını beyan eden açıklamaları önemliydi. Burada Sayın Aliyev ile Sayın Erdoğan arasında yapılan ikili görüşmeler, Erdoğan-Putin arasında yapılan görüşmeler ki Erdoğan'ın burada sadece bu Putin ve Aliyev ile veya Xi Jinping ile değil, orada oldukça yoğun bir görüşme yaptığını görmekteyiz. Çünkü Hindistan Başbakanı Modi ile Özbekistan Cumhurbaşkanı Mirzoyev ile bunun yanı sıra İran Cumhurbaşkanı Reisi ile Tacikistan Cumhurbaşkanı Rahman, Belarus Cumhurbaşkanı Lushenko, Azer gibi görüşmeleri yoğun olarak devam ettiren Türkiye'nin elbette ki Azerbaycan'ı destekleyici bu liderlere çeşitli iletilerin yapıldığı muhakkaktır. Çünkü Türkiye ile Azerbaycan zaten iki devlet tek millet pozisyonundan artık tek devlete doğru evrilme sürecinde Azerbaycan'ın her zaman için yanında olduğunu belirten Türkiye, burada da bu devletlere son yapılan Ermenistan'ın hain saldırısı elbette ki dile getirilmiştir. Burada Putin'le Erdoğan arasında yapılan görüşmede de tahıl koridoru ve buna bağlı olarak özellikle nükleer akkuyu tesisinin önümüzdeki yıl Türkiye'de hazır olmasını umuyorum diye Putin'in açıklaması ve yaklaşan kış şartlarında Türkiye Rusya arasında devam eden doğal gaz ticaretinde Putin'in dörtte bir oranında ticaretin ruble üzerinden dönüşüm sağlaması konusu gibi önemli maddeler ele alındı muhakkak. Çünkü geçtiğimiz günlerde bu arada Çin'le Putin, Çin'le Rusya uluslararası enerji piyasasındaki para biriminin Çin yeni ve Rus rublesine dönüşmesi konusunda anlaşmalar yapmışlardı. Amerika'nın dolarına karşı ortak hareket etmek için. Dolayısıyla Türk dünyası açısından dolu dolu geçtiğine inandığımız bir Şanghay İşbirliği toplantısı görmekteyiz. Ancak bununla beraber maalesef ki Türk dünyası böyle önemli görüşmelere ev sahipliği yaparken Özbekistan nezdinde Kırgızistan'la Kırgızistan'la Tacikistan arasında iki gündür çatışma haberleri gelmesi de bizi ayrıyetten üzmüştür. Çok doğru vurguladınız. Bir məqamı qeyd eləyəcəm sizin fikrinizden bağlı ki, bu təxribat deyil, təxribatın üstünde olan bir addımdır. Böyle olan işgalçılık ideyasından kenara çıkmayan bir məsələdir. Bir fakt var ortada. Paşinyan hadisə gərginləşdiriləndən sonra onun tərəfindən BMT Təhlükəsizlik Şurasına cəhd elədilər. Kollektiv müqaviləsi təşkilatı ona cəhd elədi. Amma nəticə boşa çıxdı. Bu onların bütün o imkanlarının məhdudlaşdırılmasına gətirib çıxarır Gülşən xanım. Amma yenə dəstək var. Məni bir sual maraqlandırır, bəyək onu demək istəyirdim. ATƏT-in Minsk qrupunu dəfn eləmişik, yoxdur. Bu həm də onun dirildilməsinə atılan bir addım idi, cəhd idi. Bir qədər öncə sizinlə bizim bir söhbətimiz oldu bununla bağlı. Qısa bir məsələ oldu ki, Amerikanın, Fransanın burada bu Zəngəzur dəhlizindən öz maraqlarını təmin etmək arzusu və təbii ki, digər dövlətlər də var orada. Bu prosesə mane olacaq gedişatı necə görürsünüz? Davam edəcəkmi? Yoxsa biz yenə zaman zaman bu prosesi ilə Ermənistan tərəfindən o təxribatı gözləyək? Onun əliyinə. Yəni biz konkret Zəngəzurla bağlı danışırıq. Bəli, Zəngəzurla bağlı. Məhz Zəngəzurla. Zəngəzurla bağlı bir tərəfdən orada bir paradoksal vəziyyət yaranır. Çünki Zəngəzur ümumiyyətlə bir dəhliz olaraq hamı üçün çox pragmatik baxımdan faydalı bir ideyadır və onu həyata keçirtmək məncə hamının marağında olmalıdır. Biz əgər belə baxırıqsa. Əslində, hə.
Bəli, yəni biz əgər pragmatik baxırıqsa bu məsələyə, çünki bugünkü reallıqda doğrudan da belə bir dəhliz, yəni söhbət orta dəhlizdən gedir. Yəni Çindən birbaşa Avropa İttifaqına bütün həm malların daşınılmasında, həm ümumiyyətlə biz götürsək insanların daşınmasında və s. bax, belə bir yolun fəaliyyətə başlaması xeyli elə bir alternativ bir yol gətirib çıxardır da. Bir tərəfdən biz onsuz da Gürcüstandan çıxırıq, ancaq bu Ermənistandan da yeni bir yolun yaradılması olduqca lazımlı və diversifikasiya baxımından vacib bir istiqamət ola bilərdi. İndi nə üçün bax burada bu qədər təzadlar var bu yoluna bağlı? Burada mənə elə gəlir Ermənistanın öz təzadlarından başqa əlbəttə bir sıra regional güclər də burada maraqlı deyirlər. Yəni burada biz İranı da qeyd etməliyik ki, İran o qədər də heç o dəhlizin açılmasında maraqlı deyil. Bir tərəfdən düzdür, onlar istəyirlər və biz başa düşürük ki, məntiqi cəhətdən onlar başa düşməlidirlər ki, istərsəməz o yol əvvəllər də var idi Sovet dövründə. Yəni o dəhliz dəmir yolu Ermənistandan keçərək Azərbaycandan və sonra da Rusiya doğru gedirdi. Yəni bu yeni bir şey deyil. Yəni bir var ki, yeni bir yol olsaydı ki, biz desəydik ki, belə bir dəhliz heç vaxt olmayıb və biz təzə bir dəhliz yaradırıq. O elə deyil. Yəni İran üçün də o problem yaratmalı deyil. Çünki belə baxanda İran da o dövrdə var idi burada. Ancaq bugünkü reallıqda bu təzadlı vəziyyət bir qədər təəccübləndirir. Çünki ola bilsin ki, mənə elə gəlir həm Ermənistan tərəfi orada özünün qorxu və təlaşlarını salır o prosesin içinə ki, məhz onun dəhliz kimi görmür, ancaq yol kimi görmək istəyir. Yəni yol və dəhliz məsələsi siz özünüz gözəl başa düşürsünüz ki, bu iki müxtəlif parametrdir. Yəni biz deyiriksə ki, məhz həmin sənəddə, üç tərəfli bəyanatda söhbət məhz maniyəsiz deməli bir yolun olmasından daşınmadan gəlir. Daşınmadan söhbət gedirsə, bəli. Və o maniyəsiz elə dəhliz deməkdir. Bəli. Əgər maniyə varsa, deməli orada artıq bu maniyələr mümkündür. Artıq orada yolda kimsə saxlaya bilər həmin daşınmaları və s. Ancaq söhbət maniyəsiz, əgər sözü məhz həmin sənəddə varsa, bu elə dəhliz deməkdir. Ona görə də burada məsələ ondan ibarətdir ki, ən çətin məsələ odur ki, bu saat birinci Ermənistan tərəfini başa salmaq, ki bu dəhlizin açılmasında onlar özü də maraqlı olmalıdırlar. Yəni bu fantastik bir layihə deyil, bu real bir layihədir. Və düzdür, əvvəlcə Paşinyan deyirdi ki, onu dəmir yolu ilə bağlı problem yoxdur, əsas avtomobil yolu ilə idi problem. Ancaq bu son neçə gün ərzində, bu sonuncu bir neçə gün ərzində o artıq yadınızdadırsa sentyabrın əvvəlində dedi ki, yox, hiç dəmir yolu da açmaq istəmirlər. Yəni bu özü də belə qəribə təzadlı bir vəziyyətə gətirib çıxarır ki, nə üçün Ermənistan iqtidarı əvvəl deyirsə ki, biz razıyıq, istəyirik elə bir yolun açılmasını. Sonra isə deyirsə, yox, biz o yolun açılmasında maraqlı deyirik, çünki biz dəhlizə imkan verməyəcəyik. Siz İranı nə narahat edir bəs yaxşı? İran mənə elə gəlir ki, daha çox Ermənistanın marağından çıxış edərək qorxur ki, məhz həmin o ərazini, yəni 44 kilometrlik yoldur, o elə bir ki, birbaşa İranın və Ermənistan arasındakı bu vacib bir elə bir xəttdir ki, onlar üçün o sərhəddir. Onlar qorxur ki, belə bir yol yaransa maniyəsiz, onda onların o imkanı olmayacaq, onlar artıq Ermənistan ərazisini itirə bilərlər. Onların fikrincə əsas qorxu odur ki, məhz həmin o ərazi məhz yenə açıq qalmalıdır, orada heç bir yollar olmamalıdır və s. s. Ancaq texniki baxımda mənə elə gəlir ki, müxtəlif yollar yaratmaq olar, tunellər yaratmaq olar və s. Burada bir texniki cəhətdən də o mümkündür. Söhbət onu getmir ki, məsələn, mənim yadımdadır ki, mən Yaponiyada olanda, məsələn, məni o vaxt təəccübləndirdi ki, kiçik bir adada, ada özü kiçik adalardan ibarətdir də ölkə. Ancaq necə gözəl bir imkanlar yaradılıb. Yəni, Yaponiya öz milləti, xalqı üçün, yəni o adalar hamısı birləşdirilib. Müxtəlif, deməli, körpülər üstündə müxtəlif adalardan sən keçərək... Nəqliyyat infrastrukturunu... Tamamilə düzdür, sürətlə inkişaf. Hətta elə Tokyon özündə ən əsas ada ki var, onların elə bir downtownudur da. Orada bütün elə bir ən böyük biznes korporasiyaları və bütün elə bir ki, ən vacib nöqtələr məhz həmin o əsas adada yerləşir və o adada təsəvvür eləyin, yer azdır əlbəttə, kiçik bir adadır da. Ancaq məhz nəqliyyat baxımından orada üst-üstə, məsələn, 2-3-4 mərtəbəli, məsələn, avtomagistrallar gedirlər. Yəni, burada bir qədər fantastik görünsə də, məsələn, bu mümkündür. Yəni, söhbət ondan gedirsə ki, məhz belə müxtəlif texnoloji imkanlardan istifadə edərək müxtəlif yollar yaratmaq olar. O 44 kilometrlik yolu tamamilə elə bir istiqamətdə yaratmaq mümkündür ki, o Zəngəzurda, yəni yerin üstünə yox, hətta yerin üstünə yox, hətta müəyyən, məsələn, dəmir
ola bilsin ki, ötürücülərin üstündən yaradaraq, bəli, belə bir yollar keçmək olar ki, yəni aşağıdan əgər İran istəyirsə onu qurmaq asaddır. Sadəcə o rəhbərlərin bəli. İçində o ötürücülər olmalıdır ki, bəli. O insan doğru. Bəli, yəni texniki cəhətdən o hamısı mümkün. Qonşuluq siyasətini düzgün həyata keçirdi. Bəli. Bu kommunikasiyanın yaratması. Çünki bəli. Bugün cənab prezident məhz bugün Özbəkistanda çıxışında qeyd elədi Zəngəzur dəhlizi ilə bağlı ki, Zəngəzur dəhlizi açıldıqdan sonra bəli. Həm region dövlətləri üçün, eyni zamanda o yol üzərində olan dövlətlər, orada marağı olan o istiqamətdən keçənlər üçün çox əlverişli şərait yaranacaq. Əlbəttə. Çox kifayət qədər həm iqtisadi cəhətdən söhbət gedir, həm digər məsələlərdə, daşınmalarda çox böyük əhəmiyyətə malikdir. Əlbəttə. Və cənab prezidentin zamanında, həmişə hər zamanda qeyd edir, çıxışında da görmüşsünüz, əminliyi, o, ki biz bunu eləyəcəyik, bu olacaq. Və bugünkü çıxışında da əminlik var idi ki, bəli, açıldıqdan sonra bu olacaq. Açılacaq, nə zamansa bu olacaq demədi. Cənab prezident dedi ki, açıldıqdan sonra. Yəni artıq bu proses gedir və bu olacaq və bu reallaşacaq, həyata keçəcək. Mən həmən sualdan ikinci bir, siz deyən, dediniz Zəngəzuru keçirdim, mən Zəngəzuru istəyirdim, həm bizim başlığımız da, verilişimiz də bu istiqamətdədir əslində. Bəs yaxşı, Ermənistanın, bayaq qeyd elədiyim kimi, beynəlxalq təşkilatlara əl atması və həm də kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından əlinin çıxması, eyni zamanda BMT Təhlükəsizlik Şurasının onun güya hazırladığı bir sənədi imtina eləməsi, özünün dediyimiz kimi gəlməməsi daraldı onun çevrəsini. İndi ümumən olaraq onun vəziyyəti necə olacaq Ermənistanın? Siz onun, o təbii ki onun özündən asılı şübhəsiz. Bəli, onun özündən çox şey asılıdır. Ancaq cəmiyyət özü də nə dərəcədə bugünkü reallıqda onlar yenə də mənə yəni müxtəlif imkanlardan istifadə edərək nəsə bir şey əldə etmək istəyirlər. Ancaq belə baxanda BMT-nin Təhlükəsizlik Şurasındakı müzakirələr zamanı, çünki həm orada qapalı, həm də açıq müzakirələrdə artıq dünən aparılan müzakirələr də göstərdi ki, həm bizim səfirimiz cənab Yaşar Əliyevin çox gözəl çıxışı oldu və orada o demək olar ki, bütün məsələləri açıq aydın göstərdi. Bütün deməli BMT orada üzv olan ölkələrin də nümayəndələri üçün ki, söhbət ondan getmir ki, əgər sən son hadisələri özün istədiyin kimi qələmə verirsən bir tərəfli olaraq, sən bütün proseslərə daha elə bir tarixi bir baxımdan baxmalısın. Əgər Ermənistan 30 il ərzində qonşu dövlətinə rəsim tutaraq bu işğalçı siyasəti yerinə aparıbsa və indi nəticə yoxdur. Və nəticə, bir uğurlu heç bir nəticə yoxdur. Və nəticə də yoxdur. Və hal-hazırda Azərbaycanın bir sıra əraziləri, konkret məsələn Qazaxın 7 kəndi, Naxçıvanda kənd yenə də işğal altındadır. Yəni belə baxanda onlar özləri hələ də öz işğalçı siyasətini tam mənada yekunlaşdırmayıblar. Yəni o ərazilər hələ də Azərbaycana keçməyib. Ona görə işğalda bəli, bəli. Burada söhbət ondan gedir ki, yəni sən hansısa tərəfi əgər ittiham edirsənsə, sən əvvəl özün tam mənada heç bir elə bir ki ittiham səni etmək üçün heç bir əsas olmalı deyil. Halbuki Ermənistan ittiham etmək üçün nə qədər əlində faktlar da var. Bəli. İndi ona görə də söhbət ondan gedirsə ki, məsələn, Təhlükəsizlik Şurasında onların arzuladığı hansısa bir böyük nəticə onlar əldə etmədilərsə, mənə elə gəlir ki, tırnatımda düzdür, onlar gəliblər, indi hal-hazırda orada müəyyən qiymətləndirilmə aparırlar. Onu mənə elə gəlir ki, bu saat onların qiymətləndirməsi də hansısa böyük bir nəticəyə onlar özləri arzuladığı bir nəticə səbəb olmayacaq. Ona görə burada yenə də biz nəyə gəlib çıxırıq? İstərsəməz hər iki tərəf, elə bu BMT-nin Təhlükəsizlik Şurasında olan bütün dövlətlər də orada onu qeyd edədilər ki, əsas sülh müqaviləsini əldə etmək lazımdır bu dövlətlər arasında. Hər iki dövlətin ərazi bütövlüyü təmin olunmalıdır. Hər iki dövlət bir-birinin ərazi bütövlüyünü tanımalıdır və onun əsasında sülh müqaviləsi imzalanır və nəhayət bu dövlətlər özlərinin elə bir gələcək münasibətlərini normallaşdırırlar və artıq öz münasibətlərini, diplomatik münasibətlərini qururlar. Artıq yeni bir doğrudan normal münasibətlərə başlayırlar. Bu olduqca vacib məsələdir və bunu orada da təsdiqlədilər beynəlxalq ictimaiyyət. İndi inanaq ki, bunlara havadar olan bəzi dövlətlər ki var, o dövlətlər də bu ümumi baxışı nəhayət onlar da başa düşəcəklər. Bu ümumi baxış nəticəsində biz inanacağıq ki, sonda Ermənistan cəmiyyəti və iqtidarı da nəhayət bu istiqamətdə müəyyən addımlar atacaq. İsmail bəy, sizə geri dönəcəm. Bir sualım var qonağımıza, yekunlaşdıracağım. Gülşən xanım da çox yormaq istəmirəm. Çox sağ olun. Bu proseslərdə həm də necə düşünürsünüz? Ermənistan cəmiyyətinin Azərbaycan xalqı sənin düşmənindir, Türk sənin düşmənindir, Türkiyə Respublikasından. Bu məntiqi cəhətdən də onların bir uzun müddət görünür reabilitasiya bəlkə də ehtiyacı var ki, onlar bir yenilənməsinə ehtiyac var cəmiyyətinin. Bilmirəm, bəlkə də yeni nəsil yetişməlidir ki, onlar o xəyallardan və xülyalardan azad olmalıdırlar ki, həqiqətən də Azərbaycanla həyata keçirəcəyi sülh, Türkiyə ilə olacaq dostluq münasibət, qonşuluq münasibətləri normal olacaqsa,
Bu əslində Ermənistanın inkişafı üçündür. Ya, əlbəttə bu vacibdir. Bu uzun müddətli bir baxış olmalıdır və o uzun müddətli baxış hər iki millətə lazımdır. Həm bizə, həm ermənilərə, həm də türklərə. Çünki məncə türklərlə ermənilər arasındakı münasibətlər indi hal-hazırda məsələn mən bilirəm ki, müəyyən sayda insan artıq hətta Türkiyə gedib orada işləyirlər Ermənistanda. İşləyirlər, çalışırlar, bəli. Bəli, yəni onlarda o münasibətlər müəyyən mənada artıq açıq bilinir. Erməni məhəlləsi də var səbəbim üçün İsmail bəy onu təsdiq edir orada. Yəqin, yəni uzun müddət keçdiyinə görə oradakı münasibətlər məncə o dərəcədə ağrılı deyil nəyə ki, məsələn bizi ilə Ermənistan arasında. Çünki bu doğrudan da bu uzun dövr ərzində Azərbaycan bu ağrını daim hiss eləyir. Bu işğal faktı uzun bir zaman həm bizim özümüzün elə bil ki necə deyim, özümüzü qavramağımız baxımından ağır bir yük idi və eyni zamanda Ermənistan da belə bir mifoloji bir reallıqda idi ki, bu artıq bunun hər şeyi əldə eləyib və məsələ yekunlaşıb. Yəni bu iki müxtəlif elə bir ki, post konfliktdən dövrü elə bir ki, yaşanır Ermənistanda və Azərbaycanda. Ermənistan şok vəziyyətində olduqdan sonra hələ də 2 il ərzində bu şokdan tam mənada çıxmayıb və yenə də inanır ki, hansısa bir yoluna nə isə qaytara bilər. Bu böyük bir problemdir. Onları doğrudan da bu istiqamətdə işləmək lazımdır ki, bu əhali nəhayət başa düşsün ki, onların etdiyi o keçmiş belə baxsaq, səhvlər o bugünkü elə bir bu reallığı, bu ağır reallıqla onları üzləşdirib. Əgər məsələn o münaqişə olmasaydı, bizim aramızda bütün bu çətinliklər, ağrılı həyatımız, 30 il insanların məcburi köçkün kimi, qaçqın kimi yaşaması olmasaydı, bizdə tamamilə başqa bir reallıq olardı bu regionda. Və təəssüf ki, bugün də yenə təxribatlar edir, yenə bir şəhid veririk. Bəli. İnsanların yenidən o gərginləşdirir, insanların nifrət imkan vermirlər ki, o bu zamanla bu nifrət hisslərinin yatması yenə də xalqı bir-birindən üz-üzə qoyurlar, məcbur elə, axı insanlar şəhid verir, ailə, vətən oğlu qoruyur, torpağını itirir, onun da əskəri heç nədən ölür. Bəli. Və bu həmən o nifrət toxumunu, nifrət ocağının sönməyinə imkan vermir. Bəli. Və günahkar da özləridir. Bəli. Belə bir faktor var. Minnətdaram sizə, Gülşah xanım, təşəkkür edirəm. Vaxtınızı çoxalmaq istəmirəm. Xoş gəldiniz bir daha Baku TV-yə. İnşallah yəqin ki biz gələcəkdə də sizi studiyamızda görəcəyik və çox maraqlı müzakirəyə görə bir daha da təşəkkürümü bildirmək istəyirəm. İsmail bəy, geri dönəcəm sizə, sizlə danışmaq istərdim. Və biz müzakirə elədik. Burada Türk və Azərbaycan xalqına qarşı olan düşmənçilikdən danışıldı. Siz necə düşünürsünüz? Bax, mən bir qədər öncə də qeyd elədim. Ermənistanın o təxribatı, işğalçılıq ideyaları, addım-addım, hər zaman-zaman daha doğrusu bu faktorları cəhd eləməsi bu münasibətləri gərginləşdirir və imkan vermir ki, xalqlar arasında bir qonşuluq münasibətinin bərpası həyata keçsin. İnsanlar bir sülh müqaviləsinə imza atsın. Bunu real, yəni erməni cəmiyyətini bunu necə eləmək lazımdır ki, bu cəmiyyət ən azı o kənar təsirlər ki var, Avropadan danışırıq, Fransadan danışırıq, Amerikadan danışırıq ki, hansı ki o faktorlar var ki, mane olur bu gedişata. Siz necə düşünürsünüz? Bu erməni cəmiyyəti necə hazırlamaq lazımdır ki, bu artıq bitsin bu məsələ? Şimdi hocam, Azərbaycan Ermənistan arasındakı bu malum gerginlik olayı 88'den bu yana devam eden bu çatışma sürecinden ne malanan ve bundan çeşitli maddi, manevi ve siyasi çıkarları olan gruplar ve taraflar olduğunu unutmamak lazım. Dolayısıyla en başta artık tükenme aşamasına gelmiş bir Ermenistan'ı yaşatabilmenin tek yolunun bu çatışma ortamı, çatışma varmış süreciyle devam ettirmek isteyen diaspora var. Ermenistan'ın nüfusu 1,5 milyonun altına düşmüş vaziyette. Ve her geçen gün nüfus kaybeden bir Ermenistan var. Ermenistan'ın sadece Türkiye'de 100 binden fazla kaçak yollardan çalışan insanı olduğu çeşitli resmi kurumlar tarafından da zaman zaman dile getirildi. Öyle ki Ermenistan'ın yaşayabilmesinin yegane yolunu olarak Azerbaycan'la çatışmasına bağlamış durumda kendi kaderlerini. Bununla beraber Ermenistan'ın bu Azerbaycan
saldırıları ve tecavüzkar hareketleriyle bölgede varlığını sürdürmek isteyen bir Rusya var. Eğer Azerbaycan ile Ermenistan arasında bir sulh yapılırsa, bu coğrafyada artık Rusya'ya ihtiyaç kalmayacağı gibi bir algı var Rusya'nın tarafında. Dolayısıyla bu süreçte Ermeni diasporası var. Ermeni diasporası bu süreci Azerbaycan-Ermenistan çatışma ortamından istifadeyle Avrupa ve Amerika ve bir yandan da Rusya tarafındaki diaspora bunu bir uluslararası kamuoyunda Türk milletine karşı, Azerbaycan ve Türkiye üzerine karşı siyaseten kullandığı bir argümanlar var. Bununla beraber Ermenistan'ın Azerbaycan'la çatışıyor olmasından istifadeyle bunu maddi çıkar kapısı haline getirmiş bir diaspora var. Diaspora eğer sulh olursa kendiliğinden yok olacak pozisyona gelme kaygısı yaşıyor. Bununla beraber Ermenistan'ın Azerbaycan'la çatışma sürecinden istifadeyle buraya yerleşmeye çalışan bir Amerika Birleşik Devletleri var. Amerika Birleşik Devletleri Rusya'nın bu bölgeden çekilmesiyle birlikte önümüzdeki süreçte kendisinin buraya yerleştirmeye çalıştığını biliyor ve görüyoruz. Hatta bu cihetten geçtiğimiz günlerde Azerbaycan ile Amerika Birleşik Devletleri arasında çeşitli gerginleşmeler de yaşandı. Önceki günkü programda da bahsetmiştik bununla alakalı olarak. Bununla beraber yıllardır bir Ermeni sevicisi olan Fransa var. Fransa'nın Ermenilere hamilik geçmiş yüzyıldan bu yana Ermenilere hamilik yapma girişimleri ve halen de bu söylemleri yaptığını da görüyoruz. Dolayısıyla Ermenistan-Azerbaycan çatışmasını bitmeyen küresel güçler var. Bitmesini istemeyen küresel güçler var. Çünkü Ermenistan'ın az önce de söyledim nüfusu 1,5 milyonun altına düşmüş vaziyette. Eğer bir sulh yapılırsa Türkiye ile ve Azerbaycan arasında Ermenistan'la gelişlerle beraber 85 milyonluk Türkiye, 10 milyon Azerbaycan nüfusuyla birlikte 95 milyon nüfusu arasında 1,5 milyon Ermeninin yok olma ihtimalinden bahsediyor. Biz oraya işgalci olarak gitmeyeceğiz ama sonuçta böyle bir algı korkuları var. Özellikle bununla ilgili Ermenileri kışkırtan taraflar var. Yani size böyle böyle yaparlar, siz arada yok olursunuz diye kışkırtan taraflara bakmak lazım. Az önceki saydığım ülkeler üzerinden. Bununla beraber Ermenistan çatışmasından istifadeyle Ermenistan'ı destekleyen bir hemen bizim Türkiye'nin doğusunda Azerbaycan'ın güney var. Ki İran'ın kuzey tarafı Güney Azerbaycan Eyaleti adıyla halen maalesef ki İran'ın toprakları içerisinde. Bugün Azerbaycan'ın kendi ülke nüfusu 10 milyon iken İran'da yaşayan Azerbaycan Türk'ünün nüfusunun 50 milyonlara dayandığını biliyoruz. İran'da bir korku var. Eğer bu sulh münasebeti olursa ve Zengezur koridoru ile beraber Türk dünyası birbirine bağlanırsa Güney Azerbaycan eyaleti dediğimiz İran'ın kuzeyindeki işgal edilmiş, işgal altında tutulan İran tarafının işgali altında kaldığını bildiğimiz Azerbaycan topraklarının Azerbaycan'la tekrar Büyük Azerbaycan olarak birleşme korkusu yaşayan bir İran var. Ve Azerbaycan'ı İran'la sürekli bir uğraş içerisinde olsun ve bendeki topraklarıyla ve bendeki nüfusuyla ilgilenmesin diyen bir İran var. Azerbaycan'ın da Böyle bir Türkiye'nin de güçlü ortamda olmasını tabii ki istemeyenler çoktu. Biz böyle bir ortamda razıyım. Türk dünyasıyla bağlantı sağlayacak olan bir koridor meselemiz var. Dolayısıyla Türk'ün düşmanı olan herkes, bütün tek tek saymaya gerek yok, Türk düşmanı olan herkes bu coğrafyada barış olmasını istemiyor. Çok razıyım, teşekkür ederim. Size minnettarlığımı bildiririm.
Ama biz güçlüyü ve güçlü Hocam ben olmaya da sesinizi hakkımız. alamıyorum, beni duyuyorsanız. Ben sizi duyuram. Ben sizi duyuram. Yani teknik problem var ama sizi söylerler. Biz güçlü olmak mecburiyetindeyiz. Hocam ses alamıyorum. Aha, aydın. Siz zahmet olmasa ben de heyetle alaka yaradım. Ben size teşekkür ederim. Bir diğer konağımız var stüdyoda. Təqdim eləmək istəyirəm konağımızı. Göstərək konağımızı ve mən təqdim eləyim. Rey Kərimoğlu, bizim qazi jurnalist. Rey, hoş gəlmişsiniz stüdyomuza. Hoş gördük, hoş gördük. Bu Ermənistanın təxribatı nəticəsində yaşananları bilirik. Şəhidlərimiz var. Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Qazilərimizə can sağlığı arzu edirik. Situasiya belədir ki, bu gedişatda biz həm də qazilərimizin dəstəyini hiss elədik, gördük, dərhal yəni müraciət elədilər, döyüşə getmək istəyirdi hər kəs. Amma bu bir erməni təxribatı idi və həmişə olduğu kimi Ermənistandan biz bunu daim gözləmək məcburiyyətində. Siz döyüşdə olmuşsunuz, görmüşsünüz, mən sizin yazılarınızı da oxumuşam, fikirlərinizi, xatirələrinizi də bilirəm. Biz dövlət olaraq Ermənistanın Azərbaycana təhlükə yaradan nöqtələrini susturduq, atəş nöqtələrini məhv elədik. Biz öz, əslində o bizim atababa yurdumuzdur. Elə öz yurdumuzda biz öz postlarımızı qaytardıq. İndi situasiya, son anda siz də gəlirsiniz studiyaya. Sizin də məlumatlarınız var bildiyim qədəriylə. Ermənistandakı vəziyyətlə bağlı və bu yaşananlarla bağlı sizin də fikrinizi almaq istərdim. Çox sağ olun, Sol müəllim. Sizi də salamlayıram. Dəyərli tamaşaçılarımızı da salamlayıram. Şəhidlərimizin ruhu şad olsun. Bir neçə gündür Azərbaycan xalqı, cəmiyyəti, yəni biraz kədərlidir. Amma eyni zamanda həm də qürurludur ki, Azərbaycanın, belə deyək, qüdrətli Azərbaycanın qüdrətli bir ordusu var. Bəli. Məğrur, yenilməz, qəhrəman əsgərləri var. Dövlət kimi də, necə deyərlər, elə bilən ki, tamdır də, dövlət, güclü bir dövlət, onun güclü də bir ordusu var. Bəli. Ordumuz da düşmənin təxribatının qarşısını aldı. Tural müəllim, sualınıza keçməkdən öncə bir məsələni xüsusilə vurğulayım ki, buyurun. İndi bu günləri oradan buradan eşidirik, müəyyən adamlar deyir ki, ki Azərbaycan harasa hücum eləyib, neyini istəyən o. Bu tam yalandır. Ayın 12-sindən 13-sinə keçən gecə Ermənistan silahlı qüvvələri, havadarlarının dəstəyi ilə son 2 ildə möhkəm silahlanıbdılar və Azərbaycanın qanuni sərhədlərinə hücum edirdilər, diversiya törədirdilər, mina bastırırdılar və bütün bunların qarşısı alınıbdır. Qarşı alınandan sonra da Azərbaycan ordusunun bölmələri, dinc əhalimiz yenidən atəşə tutulub. Atəşə tutulanda da həmin atəş nöqtələri, indi Müdafiə Naziri rəsmi açıqlama verdi, 53 nöqtə və bir neçə strateji yüksəkliklər ordumuzun nəzarətinə keçirdi. Xatırlayırsınız ki, bu Qarabağ müharibəsinin danışıqlarla bağlı, problemlə bağlı gedən danışıqlarda istər Petrosyan, istər Kaçaryan, istər Sarkisyan həmişə deyirdilər ki, biz ətraf rayonları deyirdik, Ağdamın, Füzulinin, Dağlıq Qarabağa dəxli yoxdur da, Zəngilanın, Cəbrayılın bu baxdı. Bəli, bəli, bəli. Bunlar deyirdilər ki, bu bizim təhlükəsizlik zonası. Buffer zona deyir. Buffer zona. Həmişə. Qardaş, biz o əraziyi həm Cədəbaba yurdumuzdur, həm də ki, tolmalı, bir balaca dərindən xəritəni bilən adam araşdırsa görəcək ki, bu, belə deyək də, bu 45-ci ildən sonra da Ermənistanın nəzarətinə yavaş-yavaş verilən torpaqlarımızdır. Bəli. Və burada öz nəzarətimizi təmin eləmişik. Çünki Ermənistan xəyanətkar, davranışca ləyaqətsiz bir dövlətdir. Çox murdar bir dövlət. Çocuk qatilidir, qoca qatilidir, qadın qatilidir. Bilirsən, dünyada müharibənin də bir qaydası var, bir qanunu var, bir qırmızı xətti var. Bunlar heç nəyə baxmırlar. Körpə uşağı öldürürlər, hamilə qadını öldürür Xocalı da onun bətnində körpəni də çıxardır, doğrayan bir murdar bir məxluq. Ona görə də biz işimizi etibarlı tutmalıyıq. Bəli. Qəhrəman Azərbaycan ordusu qan tökür. Mən bir daha şəhidlərimizin ruhu qarşısında baş əyirəm. Neçə gündə onların qəhrəmanlığı sayəsində Azərbaycan ordusu ərazilərimizdə möhkəmlənib və heç kəs də bizi oradan çıxarda bilməz. Dediyim ki, həm dövlət təhlükəsizliyi məsələsi var, həm də elə belə göstərəndə bizim dədə-baba yurdumuz var. Digər tərəfdən, indi yəqin ki, rəsmi məlumatlar yayılar, müəyyən narahatçılığımız var Azərbaycan, yəni erməni silahlı qüvvələri
Qarabağda hansı ki yerləşirdilər qanunsuz. Qanunsuz yox, terror dəstələri. Bunlar separatçılardır. Hə, separatçılar, quldurlar və onlarda müxtəlif məlumatlar gəlir çatır. Aktivləşirdilər. Azərbaycan ordusu da ayıqdır, sayıqdır. Cavabları verəcəkdir inşallah. Yəni, biz ayıq sayıq olmağa məcburuq. Başqa bir yolumuz yoxdur. Bəli. Hadisə baş verən kimi Qarabağ Qazilər İctimai Birliyi dərhal bəyanatla çıxış elədi. Dövlət başçısına müraciət elədi ki, biz keçmiş döyüşçülər yenə ordumuzun yanındayıq, dövlətimizin yanındayıq, haqq mübarizəsində, haqqla başında. 44 günün müharibədə olduğu kimi, 44 günün müharibədə də bir neçə taqımlar yaradılmışdı qadirlərdən ibarət. Amma daha qoymadılar, çünki Azərbaycanın nizami ordusu var idi. Yaşlı, qoca, belə deyək də, bizim kimi insanlara ehtiyac olmadı. Heç səfərbərliyə ehtiyac yoxdur. Ehtiyac olmadı. Milli ordunun şəxsiyyəti kifayət edir. Amma biz özümüz bir qrup adam, Qazilər Birliyindən o cümlədən bir neçə təşkilat, Müdafiə Nazirinin xəsti ilə Cəhbənin Füzuli istiqamətində en salih hərbi hissədə bir aylıq oktyabrın 1-dən oktyabrın 30-una qədər ezamiyyatda olduq. Döyüş hazırlığı, təcrübələrimizi bölüşdük, psixoloji dəstək döyüşən orduya. Və prosesdə iştirak elədik. Hərbisiyə dönərkən də o günlərin birində qəziyə düşdüm. Xidmət zamanı 4 yerdən qolum qırıldı. Dediyim odur ki, o zaman da dövlətimizin, ordumuzun yanındaydıq. Bu günlərdə dövlətimizin, ordumuzun yanındaydıq. Xalqımızı səbirli olmağa çağırırıq. 20 yanvar faciəsini keçmiş xalqıq. Daşaltı, Xocalı faciəsini yaşamış xalqıq. Ağırdı, çətindi, amma biz bunu da adlatacağıq. Necə ki, adlatmışıq. Sabahlar, bilirsən necədir? Tural mən, bir maraqlı məqamı deyib, bu 44 günü müharibədə nəyə müşahidə elədi? Təsəlliniz gətir ki, döyüşün ağır anlarında məlumat gəlirdi bizim hərbi siyəki, yəni şəhidlərimiz var da, biz görürdük. Onların yerini doldurmağa əsgər zabit lazım olurdu, hazır var idi. Məsəl üçün, 5 adam lazımdırsa, əgər 5 şəhidin yeri doldurmaq lazım. 50 adam, 70 adam, 100 adam müraciət edir ki, komandir, bizi göndərin. Orada Müdafiə Nazirinin komandiriyyətləri də vardı. Biz qazilərdə onlar da bir yerdir, onlar da bizə də komandir deyirdilər. Bəs komandir bizi də göndərin. İnandırım sizi ki, bizim orada Fred Asif var, Azərbaycanın milli qəhrəmanı, onun qardaşı Ədalət də orada idi. Hətta Ədalətin vasitəsilə döyüşçülər gəlib bizə rüşvət təklif edirdilər ki, Bakıda ünvanınızı deyin, atama deyəcəm sizə bir erkək kəsi göndərsin, məni döyüşə yazın. Bu xalq, qəhrəman xalqdır. Bu xalqı heç kəs sındıra bilməz. Bütün dünya 44 günlük müharibədə bir neçə dövləti çıxmaqla, yəni aparıcı, belə deyək də, şər yuvaları olan dövlətlər Azərbaycanın üstünə gəldi. Ali Başkomandanımız, ölkə prezidenti necə gözəl həm diplomatiya ilə, həm belə deyək də, cəhbədə, həm bir komandan kimi bütün sahələr üzrə düşmənin hədəflərini susturdu və biz qalib gəldik. Bu proses bugün də davam edir. Azərbaycanın üç rəhni bayrağı Xankəndində, Ağdərədə, Xocalıda, Xocavənddə, bütün Azərbaycan ərazisində dalğalanacaqdır. Buna heç kəsin şübhəsi olmaz. Bəli, necə ki biz Laçını deyirdilər ki, nə oldu Laçın? Yadınızdadır bu zamanda. Zaman gəldi, biz Laçınımız. Biz hər şeyin zamanı var. Bəli. Cənab Prezident siyasətlə, biz əgər Kəlbəcəri, Ağdamı, Laçını, biz döyüşçüsüz, döyüşdə olmuşuz. O döyüş baş versəydi, bizim itkimiz daha çox olacaq idi. Əlbəttə. Amma itkimizin az olması ilə diplomatik döyüşlə aldı oranı və bizim yolunda topamızda. Yəni ordu əskərimizin, bizim əskərimiz haradadır? Bizim əskərimiz Zəngəzurdadır, bizim əskərimiz Şuşadadır, Cəbrayıldadır, hər yerdə, ayağının səsi İrəvandadır. Tural müəllim, 5 il, 10 il bundan qabaq biz nəyin davasını edirik? Qarabağında var. Bəli. Qarabağ məsələsi bitib. Biz bugün Zəngəzuru danışırıq, biz Göyçəri danışırıq, biz Mehrini danışırıq. Bəli. Gör hədəflərimiz hardan ara gəlir. Bəli, bəli, bəli. Yəni, böyük hədəflər, yenə deyəm, biz işğalçı deyilik, heç kəsində torpağını işğal eləmirik, elə də fikrimiz yoxdur. Amma Azərbaycanın ərazi bütövlüyü var və Azərbaycanın təhlükəsizlik məsələsi var. Hardan Azərbaycana təhlükə gələcək Ermənistanda? Azərbaycanın qəhrəman əskərləri, zabitləri orada dəmir yumru, belə deyək də, Ermənin başının üstündə orada olacaqdır və cavabını da verəcək. Mən bir şey deyim. Nəsə hərbidə, ümumiyyətlə, baxın, efirdir. Görürsən, bunun da özünün qaydaları var. Elmi, metodoloji yanaşmaları var. Hərbidə belədir. Və hərbidə
hamısından vacibi, en vacib mesele psixoloji hazırlıktı ve eyni zamanda düzgün, nizam intizam tabii ki ve düzgün planlamadı. Səbirdir. Səbir. Yani elə məqam var ki, orada gözləmək lazımdır. Necə ki, o Lasın məsələsində Cənab Prezident gözlədi və dəmir yumruq bir bağlaca qıcanan kimi qaçdılar, getdilər. Evet. Onlar, ermənilər necə gəlib bizim torpağımızı işğal edib, məskunlaşmışdılar orada, indi bu Laçında. O zaman mənim çox yaxşı xatirimdədir, yandırırdılar, necə gəldilər, indi yerləşdilər. Necə də qovduq biz onları. Elə də həmin kimi bu Zəngəzura da elə yerləşiblər. Albert. Orada elə də gedəcəklər. Yəni bunun zaten necə yaşı, insanlara nə əzab-əziyyət yaşadıblarsa onu yaşayacaqlar. O yaşanacaq. Albert. Onların canında, qanında, hissində. Biz onu görəcəyik. İnşallah. Turan mənim, mən bir söz deyim. Bu Zəngəzur deyəndə bəzi adamlar çox şey başa düşürlər. Bizim qədim torpağımızdır. Bəli. Zəngilandı, Laçındı. Bunlar bizim belə deyək də Zəngəzurun bir hissəsidir. Bir hissəsidir, bəli. Ha, bizim digər hissəsi də var. Qərbi Zəngəzurda var, Cənubi Zəngəzurda var. Yəni bu bəli. Və oralar bizim dədə-baba yurdumuz olubdu və biz o yurda qayıdacağıq. Amma Zəra Prezident demişəm, biz demirik ki, biz tankla qayıdacağıq. Biz həm də belə bu danışıqlardır, bilirsiniz, nəqliyyat kommunikasiyaları açılmalıdır. Yerevan'a gitmek söhbəti çıxsa, mən həm məşəl torpaqlarım dışxalda olanda Yerevan'a geyib gəlməyin əleyhinə olmuşam, Ermənistana geyib gəlməyə. Amma bu dəfə yol açılsa, laf birinci mən bilet alıb gedəcəm. O sırada öz maşınıma düz Yerevan'a gedəcəm. Yəni, çünki bizim torpağımızdır. Biz Qarabağ azad eləmişik, dediyim kimi bir sıra yerlər qalxırdı, Azərbaycan bayrağı dağlanacaqdı. Ondan sonra hədəfimiz Yerevan'dır. Amma mane olan qüvvələr var. Məsələn, bugün Cənab Prezident biz vuruladıq bir qədər öncə Zəngəzur dəhlizindən danışdı. Zəngəzur dəhlizi açıldıqdan sonra hansı uğurlu nəticələr olacaq Azərbaycan üçün? Tək söhbət Azərbaycandan getmir, bütün region dövlətləri üçün nə qədər xeyri olacaq, bunun kommunikasiyası var. Amma ermənilər bunu dərk eləmək istəmir. Ya dərk eləyir, risk eləyə bilmir. Ya canında olan o xofu, o keçmiş xülyalarını tərk eləyə bilmir. Mane olan qüvvələr də kifayət qədərdir. Kənar qüvvələr müdaxilə eləyir. Bax, Zəngəzur dəhlizinin o logistik əhəmiyyəti, siyasi, hərbi əhəmiyyəti var və bununla bağlı kifayət qədər bizim ekspertlərimiz danışırdılar. Və bir şeyi xüsusilə vurğulayım ki, Ermənistan artıq bir dövlət kimi onun üçün nə xeyirlidir, nə ziyanlıdır, onu bilsə belə qərar verə bilmir. Çünki Ermənistan bir forpostdur. Bəli. Bir forpost olaraq da özü müstəqil qərar verə bilmir. Təbii ki, o yol açılsa, Ermənistan çox böyük fayda götürəcəkdir. Gəlir əldə eləyəcəkdir. Bəli. Amma bunu dərk eləmir. Niyə? Çünki forpostdur. O, Azərbaycanı sevməyən, müsəlman dünyasını sevməyən, türk dünyasını sevməyən bir çox dövlətlərin təsir dairəsindədir, açıq danışaq. Və bu təsir İmkan vermir ki, onlar düşünüb, onlar üçün xeyirli nədir, zərərli nədir, ona bağlı qərar verirlər. Ola çox hiləgər, bəyək dedim, yəni toplum olaraq ləyəqətsiz bir toplumdur. İnandırım sizi ki, o bir söz var, deyir ki, Allah qonşumu iki nəhl elə, məni biri nəhl elə. Belə bir söz var, yəni ki, mənim olsun, amma qonşum ikidən olsun, amma mənim birdən olsun, olsun da. Bu bizim folklorumuzdan gələn bir misal. Ha, ermənidə elə deyil. Ermənidə deyər ki, məndə beş olsun, qonşum acından ölsün, qonşum viran qalsın. Ona görə də onlar həm bu müstəqil qərar verə bilmirlər. Bu məsələdə, bu məqamdan problemləri var. Həm də ki, millət olaraq xarakterlərində heç vaxt istəməzlər ki, bir müsəlman türk dövlətində, Azərbaycanda inkişaf olsun, irəliləyiş olsun. Bax, məsələn, kökü buradadır. Bir məqama bizim bu günlərdə ehtiyacı var əslində. Bizim çəkilişlərimizdə də, reportajlarımızda da biz şəhid analarının dəstəyini hiss elədik, bəyək vurguladıq qazilərimizin dəstəyini hiss elədik. Bu çətin məqamda əslində, bu həssas dönəmdə hamı dövlətin yanında olmalıdır. Amma bugün bir hadisə baş vermişdi, istəmişdim elə verilişdə istifadə edib, elə müzakirə edeyim sizlə. Xəbəriniz var yəqin ki. Bu son bir video yayımlanırdı. Bəli. Və sizin mövqeyinizi almaq istəyirdim. Bildiniz hansı videodan danışıram. Söhbət şəhid qardaşının
videosunun çekilmesi ve onun müraciəti yeniden o videonun təksib edilmesi. Bəli. Xəbəriniz var yəqin ki. Xəbərim var əslində. Sizin mövqeyinizi bilmək istərdim. Necə yanaşırsınız rey bu məsələyə və necə görürsünüz? Və pis yanaşıram. Bununla bağlı ilk dəfə sizin efirinizdə bir cəmiyyətin bilmədiyi bir məlumat verəcəm. Səhər saatlarında mən bunu bilən kimi bir status yazdım və dedim ki, bu dövlət yazıqdır. Bunu kim eləyirsə belə şey eləmək olmaz. Problem var Azərbaycan ordusu. Azərbaycan ölkənin prezidenti həmişə deyir ki, ölkədə harda korrupsiya, rüşvətxorluq var və bunu gizlətir və mübarizə də aparılır. Nəticə də ortadadır. Nəticə də nə? Müdafiə Nazirliyinin Maliyyə İdarəsinin rəisi tutulub bu gün. Bəli, çox tam. Burada korrupsiya var, burada problemlər var, başa düşürsünüz. Bu həll olunmalıdır. Həll olunmaq əvəzinə indi bu şəhidin qardaşıdır, bir söz deyib. Bəli. Artıq açıqlanıb bu, rəsmi yayılıb, prokuraturada buyursun. Bugün artık söz, prokurorluk, müdafiye nazirliği dəfələrlə xəbərlər verilib də artıq. Deyəcəm. Mən ilk dəfə sinifimizdə deyim ki, səhər-səhər mən ustaz sosu ayrılan sonra müxtəlif informasiyalar aldıq və mən bildiyimə qədər dövlət rəhbərliyinin, yəni dövlətin birinci, ikinci, üçüncü, belə deyək də, yox, yüksək rəhbərli şəxslərin məlumatı olmamışdı bu şeydə. Mənə verilən məlumata görə dövlət rəhbərliyi, ölkəni idarə etmə, siyasi hakimiyyət bundan qərar, bunu bilən kimi dərhal qərar qəbul edib ki, dərhal təcili şəkildə o məsələ araşdırılsın və günahkarlar cəzalandırılsın. O şəhidin qardaşını o formada kim eləyibdi, onu hara çağırıbdılar, müdafiə nazirliyidir mi, digər orqandı mı, bu kimdir bunlar? Bu dövlətdə çox böyük bir xəyanət idi. Təsəvvürünüzü gətirin. Həssas bir dönəmdə. Həssas bir dönəmdə. Bax, şəhidlərimiz gəlir. Azərbaycan əsgəri əli tətikdə. Bizim əsgərimiz qanı qurumuyor fənə. Düşmənlən üz-üzə. Düşmənlən üz-üzə. Dünya üstümüzə gəlir. Həmin bir məqamda Qarabağ, Ermənistanın hamisi olan Fransanın belə də ən tanımış qruplarının birini 3-0 darbadağın eləyir. Ölkə prezidenti bundan bağlı tweet paylaşır. Dalıncan Səmərqəddən Cənab Erdoğan'ın yanında da Cənab Prezidentin gözəl fotoları yayılır. Yəni bu məqamda Paşinyan ora gəlməyə qorxur. Qorxur. Çəkinir. Və bu məqamda bu video çıxır ortalığa. Bu bir sabotajdır. Şəhidə, qaziliyə qarşı hörmətsizlikdir. Məqsəd yönlüdür bu. Məqsəd yönlüdür. Və biz Qazilər Birliyi bunu pisləyirik. Dövlətimizə güvənirik. Güvəndiyimiz üçün də səhər tezdəndən dövlət, müvafiq dövlət orqanları ilə məlumatlandırmamız olub, danışıqlarımız olubdur və bizə məlumat verir ki, ölkə rəhbərliyi bununla bağlı sərt tədbir görülməsi fasiləsiz, fasiləsiz biz məlumatı yaydı. Biz qeyd etmək istəyirəm ki, Baku TV məhz Sənan Əhmədovun Səbu Əhmədovunu hərbi xidmət yerini dəyişmək üçün bankdan kredit götürmək qardaşının belə bir söhbəti ilə bağlı. Dərhal demişdi ki, mənim müdafiə nazirinə çağırdılar. Biz onunla müsahibə almışıq. Biz aldıq, heç kim almamışdı. Baku TV danışdırdı. O kimlə görüşdüyünü deyə bilmədi. Video durur, biz onu vermişdik. Amma qeyd elədi ki, bəli araşdırma gedəcək. Amma qısa müddət sonra biz ikinci videonun yayımını gördük və çox narahat olduq. Biabası bir gördük. Azərbaycan adına Artıq neçə prokurorluqdan iki mən açıqlama gördüm. Biz onu da dərhal yayımlamışıq. Düzdür, Müdafiə Nazirliyi açıqladı ki, o bizdə çəkilmiyor, biz aidiyyatı yoxdur. Amma hər halda haqq yerini tapacaq. Tapacaq. Artıq mən bildiyim qədər dövlətin çox belə deyək də yüksək səlahiyyət sahibləri yəqin ki prezidentin tapşırığı ilə bu məsələyə tapşırıq verildi. Mənə məlumat daxil oldu gün orta saatlarında. Artıq axşam çağı prokurorun məlumatı yayıldı. Cəzalarını alacaqdılar. O şəhidə qarşı hörmətsizlikdir. Nə olar? O yetimxanada belə deyək də uşaq evində böyümüş, valideynlərini itirmiş iki qardaş biri şəhid olub. Ola bilər, bəlkə doğrudan da ola bilər bir sözdür, deyibdir. Sən bunu bu şəkildə... Bəlkə kimsə də kənarda o qədər belə dələduzlar var ki, Allah'da da bilərlər, belə şərəfsizlər çoxdur. Və bunun üçün nə? Əksinə onu tapmaq lazım idi, o kim idisə, onu cəzalandırmaq. O başını qaldıra bilmədi, o qardaş, onun həyatda atası da... Bugün onun imkanı oldu öz dərdini deməyə həm də. Bəli. O anda o dərdini deyə bildi. Bak, Sural mənim, bu adam atasını itirib, anasını itirib. Bazı yox, heç kəs, iki qardaşdır. Bu qardaşının, yəni həyatda bunun heç kəsi yoxdur. İki, bir varlığı vardı qardaşı, onu itirib. Sən onu evrə çıxardıq, o şəkildə sındıma, bu şəhidliyə, qaziliyə
hörmətsizlikdir, bu yol verilməzdir. Siz cənab prezidentin reaksiyasını görəcəksiniz. Siz onu eləyənlər necə cəzalanacaq? İnşallah. Mən ümid edirəm. Skype-da qonağımız var, Toğrul İsmail. Dedilər indi mənə. Biz qoşulaq, rey bir danışaq. Salam Toğrul bəy, axşamınız xeyirli olsun. Axşamınız xeyirli olsun. Xoş gördük sizi. Rey, xoş gördük. Təqdim etməyə ehtiyac var mı sizə? Rey, yəqin tanıyırsınız, qazi jurnalistimiz. Çoxdan tanıram, yaxşı da tanıram. Mənim salam olsun, rey bəy də salam olsun. Değerli ziyalımızdır. Bəli, Toğrul bəyi tanıyırıq. Toğrul bəy həm də tamaşaçılar da haqqında məlumatı da görür. Twitter'da da gedir məlumat. Toğrul bəy, biz Zəngəzurdan danışırıq. Ümumiyyətlə, Ermənistanın Azərbaycan dövlət sərhədində, hansı ki hələ delimitasiya edilməyib, o da heç dövlət sərhədi onun üçün sayılmır. Onların, oralar da bizim öz doğma torpaqlarımızdır. Amma atəş nöqtələrini susturmuşuq, şəhid vermişik, amma yüzlərlə erməni məhv edilib. Texnikası məhv edilib, özü məhv edilib, mənəvi yoxdur, beynəlxalq dəstəyini itirib. Yəni düzdür, onların bir Fransadan dəstəyi var, diaspor dəstəyi var. Bunlar bəllidir və bəllidir ki, illərlə Ermənistanın bu valiyə buraxılıb, böyük Ermənistan xülyaları, amma bu müqavilə, sülh müqaviləsi bağlansa bütün bunlar məhv olacaq. Üzü belə deyək də onlar üçün məhv olacaq, amma hardasa bəlkə də Erməni cəmiyyəti uğur qazanacaq idi. Amma çox etibarsız bir qonşu ilə yan-yanayıq. Çox təhlükəli bir qonşu ilə yan-yanayıq həm də. Siz bugünkü reallıqlarda, gedişatlarda, cənab prezidentin uğurları bəllidir, dövlətimizin qələbəsi ortadadır. Sizin fikirlərinizi almaq istərdim. Nə qədər zaman çəkər ermənilərin və Paşinyanın belə deyə, yola gəlib bu sülh müqaviləsinə imza atmaq istəyinə? Buyurun. Çox sağ olun. Sual əlbəttə ki, maraqlıdır. Mən də izləyirəm Azərbaycan cəmiyyətində baş verilir. Mən də yeni gəldim, Xəbər Qlobaldaydım. 2 saat bunun üzərinə bir danışdıq. 3-4 gündə elə bu hadisələr başlananda Türkiyə televiziya məkanı olsun, Rusiya olsun, başqa ölkələr olsun. Həm reportajlar, həm televizyon proqramlarına qatılıram. İndi biraz mən şey üzərində, ben bu arada söyleyeyim ki esas mesele biraz bu şeydi, esas problemlerden biri odur ki burada bazı şeyleri beynəlxalq hukuk üzerinden okumak lazımdır. Yani Azerbaycan cemiyetinde gördüğüm kadarıyla bazıları deyir ki Azerbaycan Ermenistan arasındadır, bazıları başka şey deyir, ama burada bazı şeyi dəqiqləşdirmək lazım. Bir, düzdür, beynəlxalq aləm bizi SSR-dən ayrılarkən müəyyən sərhədlərdən tanımışdır. Amma o sərhədlər əslində defakto olaraq Ermənistan tərəfindən pozulmuşdu. Yəni işğal vardı, Azərbaycan torpaqlarında bir işğal prosesi getmiş və 94-cü ilə gələndə, yəni atəşkəs kəsildiyi dönemdə Azərbaycan ərazilərinin 20%-ni itirmişdi. Yəni, dolayısıyla Ermənistan sərhədlərini genişləndirmişdi işğal edərək. Və bunun nəticəsində uzun müddət hazırlıq görən Azərbaycan, ordunun yenilənməsi, digər münasibətlər, beynəlxalq ortamın hesablanması və digər məsələ nəzər alınaraq bu 44 günlük, qısa danışmaq üçün söylüyorum bunu, 44 günlük uğurlu müharibə, mən əslində müharibə deməzdim, yəni antiterror əməliyyatı deyərdim, çünki Azərbaycan öz ərazisində, yəni beynəlxalq hüquqa görə söylüyorum, Azərbaycan öz ərazisində ki, Dağlıq Qarabağdakı, belə deyək də, dırnaq arası, o qurum, elə, Dağlıq Qarabağda dırnaq arası deyirəm, o qurum, yəni dünya tərəfindən tanınmamış, Ermənistan belə tanımamış şey, o əslində silahlı qüvvətlərə malik olmamalıdır. Öte yandan Ermənistan da inkar edirdi ki, mənim Azərbaycan arasında arası bir silahlı qrupum yoxdur və dolayısıyla karşımızda mütəşəkkil ordudan ziyadə daha silahlandır, doğrudur, ağzına qədər silahlandırılmış quldur dəstələri var, terör qrupları vardı və Azərbaycan ciddi şəkildə bir antiterror əməliyyatı apardı ki, bu da bütün dövlətlərin beynəlxalq belə deyək, hüquq üzərində, yəni Birləşmiş Millətlərin əsasnaməsi də buna imkan verir, terör qruplarını apardığı mübarizədir ki, Azərbaycan həm bunları təmizlədi, həm də o işğal anlayışını ortadan qaldırdı. Bəli. İndi məsələ başqa müstəviyə keçib. Nədir bu müstəvi? Məsələn, son hadisə ki, Ermənistan daha öncə də Azərbaycan sərhədlərində, məsələn, Tovuz bölgəsi olsun, Qazaq olsun,
diğer bölgeler olsun. Yani o münakaşa bölgesi zonasından uzun iller olan münakaşa zonası farklı zonalara Azerbaycan'a müdahale edirdi. Tabii ki bunu müxtəlif bəhanələrlə de gizlətirdi. Ama indiki məsələdə ki, Azerbaycan xüsusilə Laçın da tamamen təmizləndikdən sonra, Azerbaycanın tam nəzarətinə keçdikdən sonra hadisələr Azerbaycan-Ermənistan şərti sərhədlərində baş vermişdir. Çünki açığını söyləmək gərəkirsə, Azerbaycan təklif elədiyi nədir? Sülh müqaviləsi imzalansın, tərəflər bir araya gəlsin, bir də sərhədlər müəyyənləşdirilsin. Bəli, orada müəyyən məsələ var. Yəni bu çox ciddi bir məsələdir. Çünki bugünkü Sovet dönemində olan xəritələr hər biri müxtəlif şəkillər göstərir. Xüsusilə məsələn müqayisə üçün deyim. Yəni bugün Tacikistan və Qırğızstan arasında yaşanan münaqişəsinin də təməlində bu xəritə anlaşmazlığıdır. Və digər müqayisəni dedim. Bu xüsusilə xatırlayırsınız Osmanlı dövləti 1. Dünya Savaşı bitdikdən sonra parçalandı. Və onun ərazisi işğal edildi bəzi dövlətlər ki, Yunanistan da işğal etdi və sərhədlərini haraya qədər, haradaysa Ankara'ya qədər gətirib çıxarmışdı. Hətta serf müqaviləsi vardı, digər şeylər vardı, xatırlatmaq istəyirəm. Amma nə oldu? Türk milləti bunu qəbul etmədi. Atatürk rəhbərliyində bir mübarizə başladı, Və bu mübarizə sonu, milli mücadilə sonu, Yunanlar ən son İzmir'dən dənizə töküldülər. Töktü Türk ordusu, dağıtdı, getdi. Yəni, bu nə deməkdir? O dönəmdə, məsələn, tarixən sərhədlər başqaydı, amma o dövrə gəldiyi zaman Yunanlar sərhədlərini Ankara'ya qədər genişlətmişdilər. İngilizlər hətta vasitəçilik eləyib, elə müharibəni dayandırın, danışıqlara gedin buradan filan. Əgər elə qalsaydı, bugün Yunanistan sərhədləri harda olacaqdı? Amma Türk milləti bunu qəbul etmədi. Misaki milli, yəni milli sərhədləri müəyyənləşdirərək milli topraqları oraya qədər genişlədi. İndi Azərbaycanın da bu sərhəd məsələsi milli misakidir. Təmi, Zəngəzur bölgəsi ayrı bir şey. Onun da tarixsəl boyutu və uluslararası hüquq məsələsini söyləmək lazım. Evet. Amma bugünkü sərhəddə baş verən provokasiyalar Ermənistan ordu qruplarının artıq Ermənistan. Çünki bu Azərbaycanın içində ermənilərin kompakt yaşadığı bölgələrdə deyil. Məhz Ermənistan Azərbaycan sərhəddində uzun sərhəd boyu baş verən bir provokasiyadır. Bu saldırı əslində beynəlxalq hüquq çərçivəsində bir müharibə səbəbidir. Kazus bellidir, yəni müharibəyə başlanğıc verən bir səbəbdir. Amma Azərbaycan nəyinədir? Müharibə yəni bəhanədən faydalanmadı, müharibə elan etmədi. Tüm dəngələri diqqətə alaraq və bunu göstərərək ki, mənim amacım Ermənistanı işğal etmək deyil, Ermənistandan torpaq deyil, sadəcə öz sərhədlərimi, öz əskərlərimi, öz xalqımı müdafiə eləməkdir. Bu da yenə beynəlxalq hüquq çərçivəsində Birləşmiş Millətlərin əsasnaməsinin 51-ci maddəsi ilə də nəfsi müdafiə deyilən, yəni sərhəd ötəsi əməliyyatların da aparılması haqqı tanıyır ki, o münaqişə və ya təhdid nöqtələri də birbaşa vurula bilir, təmizlənə bilir, dediyim kimi. Bu sərhəd məsələsinə gəlincə ki, o iddialar biz Ermənistan arasında deyilikmi, deyil. Ola bilir, bəlkə ora, nə bilim, yəni Ermənistan da ola bilir, Azərbaycan ola bilir. Problem oradan irəli gəlir ki, bu ərazilər, yenə deyirəm, hələlik təsbit edilmiş ərazilər deyil. Yəni müəyyənləşdirilmiş ərazilər deyil. Bəlkə danışıqlar sonrasında bu ərazilərdən daha irəli Azərbaycan əraziləri olacaq və ya Azərbaycan ordusu geri çəkiləcək və ya çətin geri çəkilir. Çünki mən inanmıram ki, çünki sərhədlər əsas itibarilə fiziki eklemler, dağlar, yükseklikler üzerinden görsənir ve Azerbaycan bugün ordu birlikleri aldığı yüksekliklerde bu sərhəddin özünün tespit edilmesi anlamına gelir. Yani yükseklik en yüksek nokta esasen dağlık bölgede sərhəddi müəyyən edən nöqtədir. Yani mübahisənin doğma səbəbi budur. Ama işin gerçeğinde biz bunu görürük. Yani bu bir daha Ermənistanın Azərbaycanın bu dəfə açıq təcavüzüdür. Yəni şey deyil. Burada başqa bəhanə axtaranmaz və bu cür geniş sərhəd boyunca bir əgər belə bir provokasiya ki, mən buna provokasiya deyənmirəm artıq çünki bu hazırlanmış, düşünülmüş. Təxribatın üstündədir zaten bu. Təbii, çox-çox. Yəni dediyim kimi müharibəyə səbəb verəcək bir girişimdir, bir hərəkətdir, əməldir ki, belə bir şey gedibsə burada əlbəttə ki, daha öncələrdə verdiyim reportajlarda fikirlərimi təkrar etmək istəyirəm ki, bu müharibəyə səbəbdir və bunun da əsas sorumlusu
Ermenistan'daki siyasi rehberlik ve bilhassa başnazir Paşinyan'dır. Yani burada da sebep nedir, açığını deyim. Burada belli ki oyunlar gelir. Çok ciddi siyasi oyunlar gelir. Xüsusilə Nancy Pelosi'nin de Ermenistan'a gelişi var. Ermenistan'a geleceği, yanında Ermeni perest bir Egeler önce danıştık biz o bayrada. Senatörden gelmesi ki biz bunu öyle sıcağı sıcağına Haber Global'da da ifade ettik ki herkes başka yere bakarken biz de dikkat edin. Biraz bizim bölgeni Çin'e benzediler. Yani Ermenistan'da Tayvan kimi göstermeye çalışırlar. Güya biz onu udacık, yiyecek, ne bileyim ne olacak. Ya bu aslında ciddi bir nonsensdi ve görürken odur ki artık mübarize artık Azerbaycan meselesinden veya Azerbaycan hudutları aşıptı bəli. Çoxdan aşmışdı ama açık şekilde herkes oyuna girdi. Yani evvel bir bahane var idi. Minsk grubu hem sədrlər açık değildi evvel. Görünmürdü. İndi açık görünür. Öyle. İran mesela üzdə deyirdi ki ya biz Azerbaycan torpağını tanıyırıq ama o mesele vardı. İndi İran belə açık şekilde yok Ermenistan torpaq bütünlüğü bizim kırmızı xəttimizdir. Amerika oradan böyle hareket edilir. Fransa zaten başka bir mesele. Bugün de bazı beyanatları var idi, çıkışları var idi. Özbekistan'da danışan bunların. Elbette. Rusya'nın ayrı bir şeyi vardı. Ama burada başka bir maraqlı bir məqamı da çatdırım. İndi bilmirəm zamanım ne kadardı veya başka sual olacak. Ona göre mümkün kadar çatdırmaya çalışıyorum ki mesela çok aslında Azerbaycan lehine bir proses baş verdi. Hatta Azerbaycan Türkiye'nin prosesine. Nedir? Bu provokasyon neticesinde Paşinyan mecbur oldu tekrar. Yeniden ağız değişti. Evvel deyir koridoru açmayacağım, digerlemeyeceğim. Bu koridoru açma isteği artık şeyden kaynaklanır. Yani bunun arkasında Amerika Birleşmiş Ştatları ve Fransa'nın olduğunu söyleyebilerek. Düzdür. İsim çekmek belki doğru değil ama. Yok niye? Riyallık onu gösterir ki hadise baş verir, derhal zeng vurur ve reaksiyon olur kısa müddette. Parlament reaksiyon verir falan. Ziyaret edir. Sonra Macron'un indi doğrusu haberim olmadı. Qarabağ'ın zaferinden sonra oranı buranı aradı mı Macron bu defa? Onu da deyemmerim. Ama Macron'un özünün mesela hemen bir bizi günahlandırması, başkasını günahlandırması bunun hazırlıklı dövüş olduğunu gösterir. Mesele nedir? Açığın deyim. Mesele odur ki Gərb ülkeler, xüsusilə Amerika Birleşmiş Ştatları ki Zengezur koridoru dediğimiz mesele aslında o 10 noyabr anlaşmasının içinde yer alır. Beynəlxalq hukukundan eğer bu anlaşma varsa avtomatik olarak Minsk grubunun faaliyeti ve diğer şeyler etibarsız sayılır. Çünkü artık müəyyən bir anlaşma, üçlü beyanat var. Bu daha güçlü senettir. Beynəlxalq hukuk da böyle senetler üzerine, bu şekildeki senetler üzerine hareket eder. Ve nedir? Orada Ermenistan imza atıp ki bu açılacak. Ve dikkatten bazen kaçırdığımız şey var. Bu yolu kim nezaret edir? Rusya serhat hizmeti. Bu da nedir? Mesela Azerbaycan'da Rus barış gücü müvekketidir. 5 illik zamanı var. Bu beynəlxalq anlaşmanın belədir. Bu Azerbaycan'dan asılıdır. İcazə verirse 10 ilə de çıxarar. İstəməzsə 5 ildən sonra, yani indi zamanı keçdi, 2 il keçdi elbette. Ama biz deyik de başlangıçtan bu yana 5 ildən sonra tərk edəcək Ruslar, tərk etməlidir de. Yani bəziləri inanmaya bilər buna, ama ben bunun reallaşacağına da inanırım. Burada bizim hem Azerbaycan, hem Türkiye'nin yeterince hem diplomatik gücü, hem de diğer güçleri var bunu halletmek için. Bir de çok şey asıldı beynəlxalq meselelerden. Ama Zengezur meselesinde, koridor meselesinde orada biz şeyi görmürük. Yani vaxt görmürük. Qeyri-müeyyən şekilde. Yani Rusya aslında bu anlaşmayla artık sadece gömrüde değil, askeri hərbi bazası değil. Eyni zamanda bu yol üzerinde mütemadi olarak asker boş ordu yerleştirme gücüne ve hakkına sahip olacaktır. Bu da Qərbi narahat edir. Yani Qərb de Ermenistan'dan çıkartmak için. Kimi narahat eləmir? Ne Azerbaycan, ne Türkiye'nin. Çünkü bu yolun tehlikesizliği her şeyin üstündedir. Ha, bu sebepten Rusya'nın da anlaşma var. Ve aynı şekilde Azerbaycan arasından da yeni yol çekilip orada da Ruslar nezaret edilir. Ama o nezaret de dediğim kimi müvekketidir. 5 yıl karakteri taşır. Yani memnuniyetsizlik buradandır. Bu sebepten de bu cür mübahiseler artık açık müstaviyeye
geçmiştir. Yine tekrar ederim. Bunun için birazcık, azacık bazı şeyler anlamamız için beynalxalq hukuka bakmak, okumak, bilmek lazım. Yoksa bizde bizim kimi hususilə ülkeler için beynalxalq hukuk çok vacibdir. Belki bir Rusya, bir Amerika, hatta bir Çin'e, ki Çin de tedbirli davranır. Amerika böyle hareketlerinde bunu dikkate almaya çalışır. Rusya böyle mesela bazı hareketleri beynalxalq hukuka zıt olsa da ona bir don, bir kıyafet giydirmeye çalışır. Ama Azerbaycan kimi devletler, yani gücü, belki Azerbaycan Cənubi Qafqazın en güçlü devletidir ama bu dəqiqe bir regional güç veya süper güç değil, açık söylememiz gerekir. Belki herhalde inşallah olur, ümidimiz de o yolda. Ama bunun için doğru adımların atılması lazım. Ona göre bizim kimi devletlerin beynalxalq hukuka içerliği sarılarak onun üzerinden hareket etmesi lazım. Çünkü beynalxalq hukuk zaten bizim yanımızda. Biz bundan çok maharetle istifade ettik. Birleşmiş Milletler Tehlikesiz Şurası'nın aldığı 4 katname bunun yolundadır. Yani bunu demek istedim. Bu meseleler esas dikkate çattırmanızı istedim. Eğer başka sorular varsa büyük memnuniyetle cevap veririm. Sizi saklayacağım yayında. Razısız Toğrul Bey. Zamanınız var yəqin. Ben Rey'le de danışayım. Rey, isterdim ki bir fikrinizi alayım, sizden sağollaşacağım, yekunlaştıracağım. Ama bir kadar önce söyledim. Bizim bugün cemiyetin zamanında bu torpa uğrunda döyüşüb, siz döyüşçü olmuşsunuz, qazisiz, öz canını fəda eləyən, qoynunda dostunu, qolunda şəhid verən övladlar var, oğlanlar var, biri de sizsiniz. Sizin gördüyünüz məşəqqətləri bu nəslin gördüyü anda yaşadıklarını sizden təsəlli almasına ehtiyac var. Dəstəyinizə ehtiyac var. Və cəmiyyətə istərdim həqiqətən yanaşmanızı və çağırışınızı istərdim. Bax, bugün şəhid analarına, şəhid ailələrinə, qardaşlarına sizin fikriniz önəmlidir. İstərdim onu alın. Buyurun. Çox sağ olun. Təbii ki, övlad itirmək, bala itirmək çox ağırdır. Çox. Yəni, zaman zaman biz o ailələrdə olanda təhsilini verməyə gedəndə bəzən söz tapa bilmirik. Ama vətən üçün, dövlət üçün, millət üçün bunu bacarmalıyıq, ayaqda durmalıyıq. Yenə deyirəm, o qırmızı Sovet İmperiyasının 20 yanvar sınağından keçmiş xalqıq. Bayaq dedim, Xocalı, Meşəli, Qaradağlı, Umutlu, Daşaltı faciələrini yaşamış xalqıq. Və keçmişik, babalarımız ağır günlər keçirdi. Bu günlərdə millətimizin ağır və şərəfli günüdür. Bütün qazilərimiz, veteranlarımız, şəhid ailələrimizin yanındayıq. Və eyni zamanda sizin efirinizdən ölkəmizin bütün ziyalılarına, sənət adamlarına, elm adamlarına müraciət edirik. Qazilər Birliyi olaraq ki, şəhid analarımızı tək qoymayın. Onların yanında olur. Çünki onlar üçün bugün ağırdır. Nə qədər desək də vətən sağ olsun, dövlətimiz sağ olsun, amma bir canından can ayrılıqdır burada. Və biz bunu yaxşı başa düşürük. Və ona görə də bütün şəhid analarına müraciət edirik ki, heç bir təskinlik sizi ovuda bilməz. Amma yenə də səbirli olun, təmkinli olun. Qazilər olaraq bildirir ki, biz dövlətimizin yanındayıq. Bizi eşidən, bizə inanan, bizə güvənən hər bir kəsə deyirik ki, Azərbaycan haqq yolundadır. Azərbaycan heç ara hücum eləməyib. Azərbaycan işğalçı deyil. Azərbaycan işğala məruz qalmış bir ölkədir. Və bu günləri də dövlətimizin yanındayıq, Ali Başkomandanımızın yanındayıq, xalqımızla, millətimizlə bir yerdəyik. Biz bütün belə deyək, sınaqlardan, bütün ağır məqamlardan birlikdə çıxacaq, bir yerdə çıxacaq. Necə ki, 44 gündə hamımız bir yerdə olduq, yeri gəlmişkən Toğrul hocamıza təşəkkür edirəm, dəyərli fikirlər səsləndi burada. Eyni zamanda o 44 günü ağır döyüşlərdə də meydandaydı. Bütün ziyalılarımız, yəni bir İlham Əliyev bir birlik modeli yaradıb. Bu birlik modeli Azərbaycanın bir dəfəlik bu Qarabağ probleminin həllini reallaşdıracaqdır. Azərbaycan həqiqətən müstəqil, demokratik, hüquqi bir dövlət olaraq yaşayacaqdır. Bunun üçün biz bir yerdə olmalıyıq, yumruğumuzu bir yerə vurmalıyıq və hədəfimiz bizim Azərbaycanın ərazi bütövlüyüdür. Səbirli olmaq lazımdır, təmkinli olmaq lazımdır. Yəni bunu mən söz xatirinə demirəm.
Şimdi bəyək siz dediniz, mən Azərbaycanın milli qəhrəmanı Əli Abbas İskəndərov yanında Ağdərə döyüşlərində şəhid olub, qucaqlarında can veribdi. Mən Şirin Mirzəyevin əsgəri olmuşam, Azərbaycanın milli qəhrəmanı. 18 yaşında 92-ci ildə Sənan Rüstəmov gözlərimizin qucaqlarımızda can veribdi. Yəni bizim üçün ağırdı, bizim üçün iki qat ağırdı. Biz inandırım sizi ki, bu bax bu son 3 günü də elə bil biz də o dağlardaydı. Onlar biz indi informasiyalıq da kim yaralanıb, kim şəhid olub. Elə bilirdik ki, bizim yaramız təzədən qan ağlayır. Və ona görə də bizim üçün çox ağırdır və bu ağır gündə də biz daha xalqımıza müraciət edirik. Bir yerdə olan. Yeri gəlmişkən, Tural müəllim, bu günlərdə Mustafa Hacıbəyli bu gün çox gözəl bir Facebookda status paylaşmışdı. Mustafa Hacıbəyli müsavatçıdır, müxalifətçidir, amma Şuşa döyüşlərinin qəhrəmanıdır. Ağır yaralanıbdır Şuşa döyüşündə 92-ci ildə. Bu gün gözəl bir status paylaşdı. Bax, mənim bu dediklərimdən mən onunla bitirmək istəyirəm fikrimi ki, bizim himnimizdə var hüququndan keçən əsgər. Yəni can verməyə, qan verməyə cümlə hazırız, qadiriz. Hüququndan keçən əsgər hər bir qəhrəmanız. Yəni himnimizdə var bu bizim. Him dövlətin əsas belə deyək də üç atributundan biridir. Mən Mustafa bəy orada bildirir ki, yaxşı bu vətəni qorumayaq biz. Yəni, bəziləri görürsən ki, aynıya şəhidimiz var, aynıya belə oldu, aynıya oldu. Çox təftiş edirlər, çox müzakirə aparırlar. Tamam, başa düşürük. Amma bu sizin demək, belə deyək, imkanınız haqqınızda. Biz də bunu deyirik ki, şəhid vermək, torpaq qorumaq bizim himnimizdə var, bizim bayrağımızda var. Üç ürəkdən biri şəhidlərimizin, qazilərimizin qanıdır. Müstəqil olmaq istəyirsənsə şəhid. Bəli, verəcəyik və biz torpaqlarımızı da qoruyacağıq. Səbirli olaq, möhkəm olaq, bu sınaqdan da üzağı çıxacaq. Bu cür düşməndən üzə isə daim hazır olun. Bəli, özdə çox murdar və ləyəqəsiz bir... Özdə bu cür bir regionda yaşayır. Xəyanətkar bir. Bir epizod da deyib gedinmi? Buyurun. 92-ci il martın 4-də Ağdərənin Qazancı kəndinin uğrunda döyüş gedirdi. Küçə döyüşüydü. Şirimizdə taşımışdı ki, qadın, uşaq, qozuya silah qaldırmıyor, toxunmuyor. Və biz, bizim Barat adlı bir döyüşçümüzü Erməni bizim Barat evinə qabaqlaşanda qapı açılıb, qoca qadın çıxıb. Qadın çıxanda bu silahı yendirə başlar, qadın da atmıyor. Qəfildən qadının arxasından bir erməni döyüşçüsü çıxıb Baratı şəhid elədi. Ruhu şad olsun Baratı. Yəni qadın dalında gizlənən, ən murdar insanın ağlına gəlməyən əməllərlə ordumuza, əskərimizə, dövlətimizə, millətimizə, diplomatlarımıza, ziyalılarımıza hər an hücum eləməyə qadir bir mübarə millət. Hər zaman terrorla məşğul. Hər zaman. İzah edir məşəri. Elə onların topları, tüfəngləri göstər. Bizim vurduğumuz o toplar aparıb evli yaşayış evlərinin yanına göyə qoymuşlar. Məqsəd nədir? Terrorçu xisləti, terrorçu taktikasıdır. 7 yaşlı uşağı divara mismarlayıb dərisini soyan millətlərinə gözləmək var. Təşəkkür edirəm, Rey. Minnətdaram sizə. Gəldiyinizə görə çox sağ olun. Dəstəyiniz üçün də, söylədiyiniz fikirlər üçün də təşəkkürümü bildirirəm. Sizi görmək xoş idi. Sağ olun, əziz dostum. Çox sağ olun. Təşəkkür edirəm sizə. Toğrul bəy, biz sizlə davam eləyək. Sizlə danışaq. Biz atəş nöqtələrinin susturulmasından danışdıq. Bir məqam vardı, hamımız xatırlıq. Tovuz döyüşlərində o zaman da Ermənistan ərazisindən, bir dövlət sərhədindən bir həmlə eləmək istədi. Artıqlaması ilə cavabını aldı. Hətta cənab prezident vurğuladı ki, bizim ordu girə bilərdi, mən saxladım, ehtiyac olmadı. Bir başqa döyüşlərdə yenə həmlələr elədi, yadınızdadır, Gəncəni vurdular, o nöqtəni biz susturduq. Amma bugün yenə o ərazilər ki var, o yüksəkliklər ki var, oradan bizə atılan ateşdə biz artıq ora getdik, çatdıq. Bu, belə hesab eləmək olarmı? Yəni, mən bunu bu cür hesab eləyirəm ki, Azərbaycan ordusunun qələbəsi, uğuru hər il daha fərqli və daha güclüdür. Bu, bizim cənab prezidentin diplomatiyasının uğurudur. Birbaşa çox uğurlu diplomatiyanın nəticəsidir ki, biz artıq ordu olaraq da, əsgər olaraq da sözümüzü deyirik və diktə eləyirik o ərazidə. Və bugün prezidentimizin Şanxay Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin samitinin çıxışında deməsi ki, Zəngəzur dəhlizi açıldıqdan sonra region dövlətləri üçün də yaxşı olacaq, o ərazidən keçəcək, hər kəs o inkişafı əldə eləyəcək. Və bu, yəni, olacaq, məsəli birisi necəkdir, bu olacaq yəni. Dedisə və bunu eləyəcək. Buna toxunmağınızı istərdim. Buyurun.
Çok sağ olun Tural Bey. Aslında elbette ki Azerbaycan bu galebeni sadece muharebede ordunun yetiştirilmesiyle değil, çünkü bu da çok en önemli meselelerden biridir. Bugün Azerbaycan ordusu muasir, 21. asra cevap veren, bir nevi daha küçük şekilde Türk ordu modelidir. Türkiye'nin çok benzerlik. Bəli, bəli. İndi biz bu yolda da ilerleyir Azerbaycan. Tam Türk ordu modeline geçir. Yani bunu ben daha da evvel söylemiştim. Hatta bu Qarabağ müharibəsi zamanı ve ondan sonra da ki bu Türk modeli NATO modeli anlamına gelmir. Bu gerçek mənada Türk modeli bir ordu tipidir. Yani çok farklı bir şeydir. Özünə məxsus xüsusiyyətləri var. Bu birinci qələbənin uğurlu olması. İkincisi tabii ki diplomatiya burada çok önemlidir ve bunun pik noktası bana göre Şuşa bəyannaməsinin imzalanmasıdır. Yani Şuşa bəyannaməsi mənə görə Azərbaycan diplomatiyasının, xüsusilə Prezident İlham Əliyev ilə Prezident Rəcəb Tayyip Erdoğan'ın ortak şəkildə, məharətli bir şəkildə bölgədəki dəngələrin, Azərbaycan və Türkiyə Alyansının, ittifaqının belə deyək də, lehinə dəyişilməsi yolunda atılmış ən önəmli addımlardan əsasıdır. Yəni bunun təməlində durur. O ki, qaldı yüksəkliklərin alınmasından daha ziyadə ki, bunun alınmasında uğur daha çox hərbi uğurdu. Yəni bu beynəlxalq hüquqla. Amma burada eyni zamanda təbii ki, diplomatik məharət onu göstərir ki, təkrar edim, yəni diqqət edirsinizsə, həm Azərbaycan, həm Türkiyə çox ciddi şəkildə fikir alışverişi, paslaşma var. Diplomatik sahədə ortaq hərəkət edirlər. Bu məharət eyni zamanda hətta KTMT üzvü olan dövlətlərin də aslında Azərbaycanın yanında yer almasına səbəb oldu. Yəni daha doğrusu Azərbaycanın yanında yer almasından daha dəqiq deyim, Azərbaycanın haqlı yerdə durduğunu bir daha təsdiqlədi. Bugün onu, bax, bayaqlar onu Bələti Təhlükəsi Müqaviləsi Təşkilatı, BMT-nin Təhlükəsi Şurası, Paşinyanın yani, bütün arzularını puç elədilər. Ona devam edecektim. İlk önce kollektif KTMT dediğim kollektif tehlikesiz müqavirisi teşkilatının üzvləri bir kere Ermənistan'ın yanında yer almadılar. Bəli. Desteklemediler. Hatta Kazakistan Xarici İşler Naziri Mavini yanılmam sonra dedi ki önce bir sərhədləri müəyyən eləsin Ermənistan ki bura Azərbaycandır, Ermənistandır. Biz ne bilək? Biz sadece Ermənistanı. Bu çok güzel bir şeydi. Yani bu bir qələbənin biz esasen Türkler tarihte həmişə belə deyildiler de ki sahədə qələbə əldə edirdik ama diplomatik yani masada bu qələbəni uduzurduk. İndi gördüğümüz odur ki qələbə udulur. Bak bu uğurun biri de neydi? Bu provokasiyondan sonra Ermənistan başnazirinin İrəvanda takılıp kalması, çıxanmaması İrəvandan ama Azerbaycan ve Türkiye liderlerinin bütün o bu tərəflər maraqlı olan böyle deyək də kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı üzvləriyle birlikte Rusya olsun Kazakistan Belarus hətta bir arada gövdə göstermesi bir arada olması özü bir uğurun göstəricisidir. Bu çox önemli məsələlərdən biri. Eyni zamanda biz neyi gördük? Yani Ermənistan sadece kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına deyil, eyni zamanda Birləşmiş Millətlər, yəni Fransa üzərindən Macronun vasitəsilə Birləşmiş Millətlər Təhlükəsiz Şurasına başvurmaya çalışdı. Oradan da çıxan nəticəni gördük. Yəni ateşkəs çağrısı, zaten ateşkəsi o şura qəbul qərar eləyənə qədər Azərbaycan iki dəfə elan eləmişdi. Dolayısıyla o da öz əhəmiyyətini daha doğrusu standart bir kağız parçasından bir şey olmadı. İndi burada esas mesele nedir? Bakın bu uğurlar artık Amerika tarafının da açık şekilde yani İran girmişti, indi Amerika tarafı da açık şekilde meydana atılmaya çalışır ve bir Nancy Pelosi'nin gelişiyle birlikte bir gövde gösterisi vermeye çalışacak. Ermenistan'a korkma korkma diyecek. Ben burada varam. Ama iş bitmiştir. Yani Prezident İlham Əliyevin Səmərqənddəki çıxışı, bu təşkilatdakı çıxışındakı əsas söz ki, güzür dəhlisi açıldıqdan sonra
Bu bir daha onu gösterir ki elbette Zengezur dehlizi açılacak. Belli. Ki bunun orada vurgu edilmesi yine Azerbaycan'ın öz gücünün gösterilmesidir. Çünkü burada bakın karşıda kim var? Rusya var. Orada kim var? Böyle deyik de başka devletler var. Hususuyla Rusya'nın bölgede marakları bellidir. Bu demektir ki eğer böyle bir ifade edilirse Rusya da artık bu reallığı kabul etmiştir. Diğer devletler de bu reallığı kabul etmiştir. Aslında burada gayri adi veya gayri ciddi bir şey yoktur ne anlamda. Çok ciddi meselenin aslında çok basit izahı var. Aslında bu dehlizin açılması en esas Ermenistan dahil olmakla birlikte bütün bölge ülkelerine hem Rusya'ya hem Türkiye'ye hem Azerbaycan'a hatta İran'a bile uğur getirecek yani integrasyonun artması için bir vasıta olacaktı. Bunun durdurulması ise bu prosesin durdurulması ise sadece ve sadece bu bölgede marağı, imperialist marağı olan kenar güçlere aittir ki ben inanırım ki bu meselenin öhdesinden Azerbaycan yine dedim o Şuşa beyannamesi ruhuyla birlikte galip gelecektir. Yani bunu bacarabilecektir. Buna ümidim büyüktür. Konağımız var Toğrul Bey. Ramil Məmmədli studiyadadır. Hərbi ekspert və bizim hamımızın çox yaxşı tanıdığı həmkarımızdır, həm də jurnalistdir. Xoş gəlmişsiniz studiyamıza. Təşəkkür edirəm dəvətə görə, sağ olun. Toğrul bəylə də tanış edə bilərik sizi, məlumatınız var. Toğrul bəy, universitetin professorudur. Ramil Məmmədli tanıdınız. Biz Zəngəzur dəhlizindən danışırıq. Daha doğrusu ilk məqamlarda danışırdıq Ermənistan Azərbaycana elədiyi həmlədən və bu bəllidir. Şəhidlərimiz var, Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Onların sayəsində bayrağımız ucalarda dalğalanır. Bugün sərhədlərimizi onların sayəsində qoruyuruq. Və indi bir qədər öncə Rey buradaydı. Dedi, yenə artıq Qarabağ içərisində olan bizim ermənilər ki var, yaşayırlar və orada separatçılar var. Onlar da fəallaşmağa cəhd edirlər. Regionu necə görürsünüz hərbi ekspert kimi? Daxildən kənar bəllidir artıq. Biz burada bir qədər suskunluğa cəhd olunur, amma tam etibarlı deyil erməni tərəfi. Daxilimizdə olanlar və Qarabağda necə? Yenə ümumiyyətlə, Ermənistan və Qarabağdakı ermənilər zaman-zaman öz ağalarını, təlimat aldıqları məntəqələri dəyişirlər. 90-cı illərin əvvəllərində müharibənin, birinci Qarabağ müharibəsinin ilk illərində SSRİ dağıldıqdan sonra Qarabağdakı ermənilər daha çox birbaşa həmin dövrdə Boris Yeltsin hakimiyyətinə bağlı olan o dövrdəki hərbi siyasi rəhbərliklə çox dərin əlaqələr qurdular və bir sıra əməliyyatları məhz elə birbaşa o prosesi idarə edərək birbaşa həyata keçirdilər. Məsələn, o dövrdə Ter Petrosyanın dövrüydü, Ermənistan prezidenti idi. Lakin Qarabağdakı ermənilər isə daha çox Köçəryan və Sarkisyan rəhbərliyi altında və həmsinin Balasanyan rəhbərliyi altında bir sıra prosesləri idarə edirdilər. Lakin dövr dəyişib. İndi həmin dövrdə Azərbaycanın rəhbərliyi də bir sıra məsələlərdə, strateji məsələlərdə böyük yanlışlıqlara yol vermişdilər və vəziyyəti, prosesi, ümumiyyətlə gələcəyi düzgün dəyərləndirə bilməmişlər və nəticədə Rusiya və Rusiyanın dövlət sistemi Ermənistanı və erməniləri dəstəkləmişdi. Həm də hərbi baxımdan ermənilərə dəstəkləmişdi və belə olan təqdirdə Azərbaycan gözləntiləri, Azərbaycan o dövrkü rəhbərliyinin gözləntiləri heç bir nəticə verməmişdi və proses Azərbaycanın məğlubiyyəti ilə, yəni ərazilərinin itirməsi ilə nəticələndi və sonrakı dövrlərdə isə, yəni bugünkü dövrdə isə ümumiyyətlə son 20 ildə aparılan hərbi siyasi gedişlər, xüsusən də hərbi strateji istiqamətlərdə atılan addımlar, söhbət ordu quruculuğundan gedir, atılan addımlar birbaşa Azərbaycanın üstünlük əldə etməsinə və Ermənistandakı qərb yönümlü siyasi düşərgənin fəallaşması və hətta uğur qazanması isə Azərbaycanın birbaşa bu məsələlərdə maraqlarına xidmət elədi və nəticədə Azərbaycan öz məkanında qalmaq şərti ilə Ermənistan öz məkanını, yəni ideoloji baxımından, hərbi siyasi baxımından dəyişdi və bir mənalı olaraq Fransanın, dolayısıyla Amerikanın
qütbündə yer almaqla öz mövqeylərini itirdi və hazırki vəziyyətdə də Qarabağdakı ermənilərin aktivləşməsi məsələsi belə deyək, çox gərginlik yarada bilməz. Onlar ən yaxşı halda Xankəndindəki hansısa bir məhəllədə, hansısa bir küçədə çıxıb şuar səsləndirə bilərlər. Çünki... Amma silahlılar da var orada. Çünki, bəli, təbii, orada qondarma qurumun tabiliyində olan qruplaşmalar var, silahlı birləşmələr var, hərbi birləşmələr. Həmsinin Ermənistan Müdafiə Nazirliyinin birinci əlahiddə ordusunun müharibədən sonra qalan silah texnika parkı, həm də şəxsiyyəti var, canlı qüvvəsi var. Həmsinin ayrı-ayrılıqda Arayik Arutunyana, Vitali Balasanyana, Vako Sakyana və Köçəryan Sarkisyana bağlı olan kiçik silahlı birləşmələr var, təbii. Amma onların hər hansı bir hərbi əməliyyat həyata keçirərək, Azərbaycan ordusuna qarşı ciddi bir... Hərbi əməliyyat yox, təxribatlara cəhd edə bilərlər, müxtəlif... Təxribatlar, deməli, Kəlbəcərdəki ayın 12-sində başlayan bu təxribat və Ermənistanın aldığı zərbədən sonra Qarabağdakı ermənilərin bu şəkildə və yaxud da bir qədər də kiçik şəkildə hər hansı bir silahlı təxribat etməsi hazırki məqamda, yəni yaxın bir ay, iki ay ərzində gözlənilmir. Çünki Qarabağdakı ermənilərin idarəçiliyi faktiki olaraq Rusların və Rusiyanın nəzarətindədir. Ermənistanın nəzarət imkanları bir qədər də məhdudlaşıb. Son hadisələrdən, yəni Ermənistanın açıq şəkildə Qərb və Amerika mövqeyi nümayiş etdirməsindən sonra Qarabağdakı ermənilərin, erməni liderlərinin, belə deyə də dırnaq arası rəhbərlərinin Ermənistan yönümlü və dolayısıyla Amerika yönümlü mövqey nümayiş etdirməsi, addım atması onların intiharı ilə nəticələnir. Yəni onların sonunu gətirə bilər. Bu baxımdan yalnız və yalnız hansısa narazılıqlar, etirazlar filanlar meydana çıxa bilər. Sadəcə olaraq Ermənistan mətbuatı, erməni hökuməti, yəni Paşinyan hökuməti sentyabr ayının 12-sində başlayan bu qarşıdurma saatlarında məhz Qarabağda güyə Azərbaycan ordusu ilə erməni hərbi birləşmələr arasında hansısa çaxnaşmanın Qırmızı Bazar istiqamətində, Xocavənddə hansısa qarşı durmanın olmasına dair də bir informasiya yaymışlar. Sonradan bunun həqiqət olmadığı ortaya çıxdı. Elə Ermənistan, Qarabağdakı ermənilərin özləri bunu açıqladılar. Yəni, bu o deməkdir ki, Ermənistan Qarabağdakı erməniləri həmin o qarşı durmaya, təxribata sürüklüyür. Amma 40 qız, Fərrux, Sarıbaba və Şuşa istiqamətində bu son aylarda baş verən təxribatlardan sonra, Qarabağdakı ermənilərin həyata keçirdiyi təxribatlardan sonra onların cəzalandırılması elə səviyyədə həyata keçirildi ki, artıq Qarabağdakı ermənilər özləri də bilirlər ki, hər hansı bir təxribat Rusiyalı sülh məramlıların kənara çəkilməsi və Azərbaycan ordusunun onların cəzalandırılması ilə nəticələnə bilər. Yəni, faktiki vəziyyət belədir. Hazırda Qarabağdakı ermənilərlə bağlı vəziyyət belədir. Amma bu sözləri biz Ermənistan haqqında, Ermənistan-Azərbaycan dövlət sərhədli ərazisində haqqında danışa bilmərik. Çünki vəziyyət baxmayaraq atəşkəsdir, yəni atəş açılmır bir-birinə qarşı. Amma vəziyyətin hansı istiqamətlərdə nə zaman, necə dəyişə biləcəyi haqqında hələ bir şey deyə bilmərik. Çünki ermənilər... Ermənistan ordusu çox böyük itkilər verib, həm mövqey baxımından böyük itkilər verib, həm də canlı qüvvə baxımından böyük itkilər verib. O baxımdan hələ bir qədər gözləməyə məcburuq. Toru bəy, bir son sualım olacaq sizə. Sizi də çox yayında saxlamaq istəmirəm əslində, zamanınızı da almaq istəməzdim o qədər. Bir son sualım. Bugün Şanxay Əməkdaşlıq Təşkilatı Üzv Dövlətlərinin Samitində Prezidentin baş verən məsələ hadisə ilə bağlı bir açıqlaması da oldu, qeyd elədi yaranları, düzdür, orada həm də vurguladı ki, çox təəssüflə qeyd elədi ki, beynəlxalq təşkilatlar bəzən başqa bir dövlətlərlə bağlı qətnamələr qəbul eləyəndə qısa bir neçə gün ərzində o sənədi icra edirlər, amma 27 il çəkdi BMT-nin qəbul elədiyi qətnamə, Azərbaycan məcbur oldu, özü öz hərbi siyasi güclə öz torpaqlarını işğaldan azad eləsin, hansı ki BMT-nin bundan bağlı qətnaməsi var idi və qeyd elədi ki, son hadisələrə görə məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Bugün, zaten Rami bəy də vurguladı, hamımız da bilirik, ordusunda, texnikasında, texniki bazasında, əsgər gücündə, şəxsiyyətində böyük itkilər verən Ermənistanın D
dinc durmayacağını düşünürəm. Ama bu onun növbəti həmləsi olacaqsa yenə, təxribata cəhd atacaq, təxribat üstü deyilik de, işğal arzuları, onlar hələ də bu arzudan uzaqlaşa bilmirlər. Bu onun sonunu gətirə bilərmi? Dövlət olaraq Ermənistan. Aslında sualda siz cevabı da vermiş oldunuz, belə deyik de Tural Bey. Yani biz nətərdə, ermənilər tarixdə onsuz da terörist bir topluluq olarak bilinməkdədir. Yani böyük devlete sahip olmayan, ciddi devlete sahip olmayan bir xalq, bir topluluq. Əsasən o mərkli niyetlerini məhz bu yollardan həyata keçirməyə çalışıblar. Yani o səbəbdən normal şərtlərdə də indi 90'ların başındakı vəziyyət tamamen farklıydı. Azərbaycan orduya sahib deyildi, ancaq könüllərdən təşkil olunmuş milis güçləri, belə deyək də, könüllülər şəklində qorunurdu. Amma Ermənistanı o zaman açıq söyləmək gerekir, həm Sovetlər Birliği, həm də o zamanki Rusiya yönetimi açıq şəkildə dəstək edir, silah verdi. İndi də əslində dəstəyini heç gizlətmir, davam edir bu dəstək. Daha açıq görürük indi. Yəni bu var, bu ayrı bir məsələ. Amma burada bir iş var da, indi devletçilik meselesine geldiği zaman, yani devlet enenesi, devlet nece olmalıdır, devlet ordu nece olmalıdır meselesine gelende, elbette ki Ermenilerle Türkler ve dolayısıyla Azerbaycanlıları da Türk, büyük Türk milletin bir parçası olduğu için bu gelenek bizde de var. Yani devlet kuruculuğu, şimdi beğenip beğenme modeli o ayrı bir meselede, ama dediğim gibi ordu sistemi, halkın, halk ordu birliği, hemreliği, kritik meselelerde siyasi rehberlik, halk ve cemiyetin müxtəlif təbəqələri ve ordunun bir araya gelerek birbirine destek vermesi nümunəsini biz 44 günlük müharibə ərzində gördük. Bunlar olan hadiselerdir ve bu artık mesele bunu ifade edir ki, öyle bir yere çatmıştır ki, Azerbaycan hem bu 44 günlük müharibədən sonra özünü bir daha sübut elədi ki, dövlət kimini artıq oturuşmuş bir dövlətdir. Çünkü sadece biz dövləti elan etməklə, onun dövlət strukturlarını yaratmaqla deyil, eyni zamanda bunu sübut eləmək lazımdır ki, bu müharibədə bir daha təsdiqlədi ki, Azərbaycan gerçekten bir dövlət halındadır. Ya bununla birlikdə iki həmlə atılmış oldu. Bir, Qarabağdakı o separatçıların dünyaya car çektiği devletçiyin, güya de facto devlet olarak dünya literatüründen silindi. Çünkü artık oradaki bu separatçı harekatın aslında devlet olmadığı, sadece şişirdilmiş balon olduğu, devlet mekanizmasına sahip olmadığı, ordu sistemini idare etmediği, merkezi hakimiyetin aslında sadece yeniden bir köpükten ibaret olduğu açık şekilde Azerbaycan ortaya koymuş oldu. İndi məsələ bundan ibarətdir ki, Ermənistan davranışı necə olacaq? Yəni Ermənistan gerçekten de özünü bir modern devlet kimi gösterecek, yoxsa bu cür provokasiyalar, bu cür konflikt vəziyyətiyle bir devlet kimi, xüsusilə həm Azərbaycanın, həm Türkiyənin, indi Gürcüstanda da ciddi şekilde Azerbaycan Türkü dediğimiz ahali yaşayır. İranda da bu rəqəm az değil. Yani dolayısıyla Türklerin çevresinde, ortasında bir küçük bir devleti onlarla vuruşa vuruşa, münaqişe eyliye eyliye ne kadar ayakta durabilir? Bu ciddi şekilde problemli bir meseledir. Ama bunun cevabını biz muharebeden değil, sadece hatta Ermenilerin uğur kazandığı dönemle müqayis edelim. Mesela nedir? Tam açıkladım, açıklayayım fikrimi size. Mesela Ermeni tarafı bizim Azerbaycan'ın 20% torpaqlarını işgal etmişti. Ve bəhanə uydururdu ki, burada orada yaşayan ermeniler öz devlet quruculuğuna başlayır ve diğer ilah. Sovet dövründe Dağlıq Qarabağ Muxtar vilayetinde yaşayan əhalinin sayına bakın. 175 bin civarında ki bunun 35%'i Azerbaycanlılar təşkilatıdır. Kalanı güya ermenilerdir. İndi rəqəmə baktığımız zaman bu yüksek rəqəmdir. 100 binin üzerinde bir rəqəmdir. İşgal olunub geniş araziler, verimli araziler, bereketli araziler, zengin kaynaklara sahip araziler 30 il Ermeniler tarafından işgal edilmişti. Gidip bakırsınız ki bu arazide bırakın sadece hərbi sengar qurğusundan başka ciddi şekilde ne komunikasiya, ne yaşayış yerleri, ne diğer
mesele resmen yok. İstismar ediblər, dağıdıblar. Ha, bəli. Bak onu ifade etmek istəyirəm. Yani o yok. Bir de ahali, çok olan ahali daha da azalıp, daha da artması gerektiği zaman yeni köçlərlə, onunla bunun. Torul Bey, bunlar öz məskəni deyil. Başka yerlerden getirip yaşadılar. İndi de biz, axı bunlar çıxmalıdır, biz öz torpağımıza qayıdırıq. Gedəcək yeri yoxdur. İşğalcı düşünmez ora məskənim deyil. İşğalcı onu mənimsir ki, orayı sahiplensin, məskən edinsin. Onu da edelim. Ora bizim vətənimizdir, o ayrı. Ermeniler orada meskun olmaya çalışırlar. Hmm. Ama meskun olmak istedikleri dönemde sayıları daha da azalmış. Bu ne demektir? Bu demektir ki bu devlet kuruculuğu prosesinde, tırnak arası devlet kurucu prosesi bile o çok uyduruk, gereksiz ve sadece iktisadiyatı, siyasi kuruluşu değil, aynı zamanda demografiyanı da ciddiye almayan bir harekettir. Yani siz geniş torpaqları işgal etmekle aslında büyük Ermenistan yaratamazsınız. Bunun arkasında hem devlet kuruculuğunun, devlet idareciliğinin ne olduğunu bilmek gerekir. Çok güzel. Aynı zamanda bunu ciddi bir ahaliyle temin etmek tarihi lazım. Tarihi enenesi yani, yok dahi bu sahede onun. Biz de onu söylüyoruz. Yani oradan çıkan her Azerbaycan, hatta Ermenistan'dan çıkan her Azerbaycan'ın cibinde mütlak evinin açarı var. Bəli. Bu nedir? Onu gösterir ki o mütlaka bir gün öz evine dönecek. Bəli. Yani bu illa Azerbaycan ordusu girecek, döndürecek değil. Yani bunu diyalog yolundan, diplomatik yolundan, belli modellerle ama her bir Azerbaycan'ın könlünde yatan ora benim vətənimdir. Yani meskun edildiğim yer değil, orada vətənimdir. Yani tarixen bağlı olduğu yerdir. 40 Axtan döneminden belə oradadır. Medeniyet, qan bağı, nesiller, şey ermeniler niye qəbirləri çıxardır, dağıdır, yox edir? Bəli. Tarix bəşəriyyətini niye tarixi qalıntıları yox edir, özlerinden uyduruq bir tarix mifi ortaya koyular. Doğru. Çünkü Azerbaycan torpaq, Azerbaycan Türklerinin, Azerbaycan milletinin, yani Azerbaycan arasında yaşayan sadece Türk değil, elə Rusunun da, Ləzgisinin de, Talışının da ortak tarix şuuru var. Biz tariximizi ortak yazmışıq. Yani Azerbaycan'da yaşayan, bugün Ruslar Moskva'da yaşayan başka yerdekinden farklıdır. Yani diğerler tabii ki bizim yerli halkımızı, ona göre Ruslar dedim çünkü onlar daha sonra gelmeleri. Çok farklılık gösterir ve bu bir daha onu sübut edir ki biz bir milli şuur yolunda ortak bir şey ortaya koyabiliriz. Çünkü ortak tarihimiz var, ortak medeniyetimiz var. Bunun da en önemli göstericisi bizi torpağa bağlayan dedelerimizin, atalarımızın mezarları var, kalıntıları var. Yurt, sadece yurt. Bəli. Bu şehitlerin kanıyla ve daha sonra onların toprağa çevrilmiş haliyle vətən olur. Bəli. Təsadüfən demir, torpaqları vətən çevrilmesi için mütləq onun üçün ölmeyi ve onun uğruna ölmekle birlikte yaşamağı, yaratmağı bacarmak lazım. Düzdür. Bakın, mesele de budur. Elbette şehitlerimiz var, Allah rahmet eylesin, yani üzülürük. Ama bu şehitlerin de burada herkesi Azerbaycan'a ifade etmek isteyen bazı böyle şeyler görürüm. O rayonun, bu şehrin, bu kendin şehri var. Hayır, Azerbaycan'ın şehidi, bütün Azerbaycan'ın doğduğu yer önemlidir, o ayrı. Ama onlar bütün Azerbaycan için canlarından geçmişler. Kendine, kasabasına göre değil. Ona göre Azerbaycan milleti olarak, bir ferdi olarak, bir nefer kimi, hamımız bu şehitlere sahip çıkmamız gerekir. Onları koruma, haklarını korumamız gerekir. İnanırım ki Azerbaycan devleti de ileride bu meselede indi şehitlerimizin sayı artmasın, ümid edek olmasın. Ama böyle diye şer demesen hayır gelmez. Bu meselede daha dikkatli, daha hassas davranarak insanlarımızın könlünü alma bilmesi ve Azerbaycan devletinin dimdik ayakta durması için genç neslinin yetişmesinde gerekeni elde edecek. Yani biz bir devletin, devletin rehberliğinin, ordusunun, halkının, milletinin, cemiyetinin küçüldülmemesi, aşağılanmaması fikriyle hareket etmeliyiz. Yani milli meselelerde Atatürk'ün dediği kimi, mesele vətən olunca diğer şeyler teferruattır dememizi bilmemiz gerekir. Məhz bu zaman biz gerçek anlamda millet olabilirik. Məhz bu zaman düşmanlar istese de istemese de
bizim karşımızda baş edecekler, bize hürmetle, saygıyla yanaşacaklar. Tural Bey. Tural Bey, teşekkür ederim. Təfərrüatlı, ətraflı çıxışınıza, fikirlərinizə görə minnətdarım bildirirəm sizə. Çox sağ olun. Ben teşekkür ederim. Çok sağ olun. Yani çok minnətdarım. Sağ olun, sağ olun. Ram Bey, bəli, çok ətraflı danışdı. Tural Bey, çok dolğun, ürəkli. Və bizim əslində bu cür təqdimatlara çox ehtiyacımız var. Biz ona görə biz bu verilişləri həm də eləyirik ki, bu anda, bu gərginlikdə insanlarımızın düzgün, doğru məlumatlandırılması, düzgün analitikanın aparılması çox vacib və mühüm əhəmiyyət kəsb edir. Bu sualı sizə də verəcəm. Ermənistanın nə vəziyyətdə olduğunu bilirik, bəllidir. Amma belə ağla sığmaz dərəcədə özündən qat-qat güclü bir dövlətə, Azərbaycana, Türkiyəyə, Türk birgə dostluq, qardaşlığı olan Azərbaycana deyim həm də bu cür həmlələr etməsi, bu cəhdləri etməsi zaten ona böyük zərərlər verir. Həm dövlətinə, həm xalqına, həm əskərinə, həm millətinə. Bir daha da o sualı sizə də verəcəm. Bu addımı atacağı növbəti addımlarında, yeni mərhələlərində, həmlələrində Ermənistanın bir dövlət olaraq itki verməsi, yox olması təhlükəsi görürsünüz mü yəni siz? Bu məsələyə iki aspektdən yanaşmaq olar. Adətən bəzi ölkələr, bəzi dövlətlər və bəzi millətlər daim bəzi qonşuları ilə gərginlik yaradıb, müharibə vəziyyəti yaradıb, öz monolitliyini, yəni daxili bütövlüyünü və öz varlığını, millətinin varlığını saxlamağa çalışırlar. Məsələn, belə deyək də, dünyada yəni konkret ölkələrin adını çəkmək istəmirəm, amma belə faktlar, belə hallar çoxdur. Lakin Ermənistan bu ölkələrdən deyil, bu dövlətlərdən deyil. Ermənistanın bəxti gətirib ki, onun ətrafında olan xalqlar deməyək, millət olaraq türklərdir. Dörd bir tərəfi türklərdir. Həm Gürcüstan ərazisində Dağ Borçalı bölgəsi türklərdir, həm Türkiyədə türklərdir, həm İran ərazisində Urmiya Maku bölgəsidir, orada da türklərdir və Azərbaycan. Yəni, dörd bir tərəfi türklərdir. Türklər döyüşkən xalq olsa da, millət olsa da, sülhü sevən, dostluğa, qardaşlığa sadiq bir millətdir. Və bu baxımdan sakit, normal, qonşuluq münasibətlərini qoruyub saxlayan bir xalq kimin, ölkə kimin özlərini sübut etsəydilər, Azərbaycan daxil digər türk toplumları da ermənilərin inkişafında, Ermənistanın inkişafında, Ermənistanın həm iqtisadi inkişafında, həm də digər istiqamətlərdə inkişafında öz əməklərini, öz belə deyək də, öz imkanlarını əsirgəməzdilər, öz qatqılarını belə deyək, təqdim edərdilər. Yəni, demək istəyirəm ki, öz dəstəklərini, köməklərini göstərədilər. Lakin Ermənistan fərqli mövqeyi tutdu, xüsusilə də 80-ci illərin sonu, 90-cı illərin əvvəllərindən başlayaraq ilk ərazi iddiası isə hələ Sovyet Ermənistanı yaranan dövrdə Ağrı Dağın öz gerblərində belə deyək, göstərmələri və bununla da Türkiyəyə ərazi iddiaları, hətta Sovyet Ermənistanı dövründə, sonraki dövrlərdə də müstəqil SSR-i dağılandan sonra da bu cür özlərini nümayiş etdirdilər. Hazır ki, vəziyyət belədir. Ermənistanda birinci, ciddi ideoloji parçalanma var. Yəni, cəmiyyətin bir hissəsi keçmiş müttəfiqləri ilə, yəni Rusiya ilə, KTMT ilə, Rusiya ilə birgə olmağı üstün tutur. İkinci tərəf isə Qərblə birlikdə olmağı və Avropa Birliyinə, Avropa İttifaqinə inteqrasiyanı əsas göstərir. Təbii ki, hər bir cəmiyyətin 15-20% aktiv olur. Digərləri hər öz işi ilə məşğuldur. Bu birinci əsas problem. Üçüncü vəziyyət isə müharibədən məğlub çıxan Ermənistanın özündə hökumətə qarşı, mövcud dövlət sisteminə qarşı bir narazılıqdır. Yəni, övladlarımızı səbəbsiz yerə aparıb Azərbaycan ərazilərində, Qarabağda öldürdüz, nə normal meydi gəlmədi, nə də ki, belə deyək, bir nəticə olmadı bu illər ərzində. Və ailələr var ki, atalarını itiriblər, indi də övladlarını itirirlər. Bu bir məsələ. Sonuncu, dördüncü amili isə mövcud vəziyyətdir.
müharibədən sonraki dövrdə, vətən müharibəsindən sonraki dövrdə Ermənistanda aparılan sorğulara bir göz gəzdirsək, mən özüm də baxmışam internet resurslarda. Düzdür, Azərbaycanla birlikdə, Azərbaycanlarla birlikdə yaşamağı ağıllarda gətirmirlər. Böyük əksəriyyəti narazıdır. Amma sülh şəraitində yaşamağı üstün tuturlar. Və müharibədən sonra Ermənistan cəmiyyəti də belə düşünürdü ki, artıq Azərbaycanla sülh müqaviləsi imzalanacaq və bir daha müharibə olmayacaq. Əksinə, vəziyyət dəyişdi. Və Ermənistan onu sülhə dəvət eləyən Azərbaycanın və bu sülh prosesinin yaradılmasında vasitəçi tərəf olan Rusiyanın, rəsmi Moskvanın imzalarına qarşı hörmətsizlik nümayiş etdirdi. 10 noyabr 2020-ci il bəyanatı və ondan sonraki razılaşmalar hörmətsizlik nümayiş etdirdi. Əvəzində yeni ağalarının, əslində köhnədən də onlardan ilhamlanırdı və yeni ağalarının pul aldığı Paşinyan hökumətinin küllü miqdarda vəsait alıb hakimiyyətə gəliblər. Əmir aldığı ağalarından isə, yeni qərbdən isə vəziyyəti dəyişməyi tələb etdilər onlar və bu da vəziyyəti dəyişmək üçün əlindən gələni etdi. Nə etdi? Birinci növbədə prosesə ATƏT-in Minsk qrupunun yenidən cəlb olunmasını tələb etdi və nəticədə nəticə görmədiyi halda münaqişənin əslində həll olunmadığı fikrini formalaşdırmaq qarşısına məqsəd qoydu. Əvvəlcə Qarabağdakı ona bağlı olan qüvvələr vasitəsilə və dövlət sərhədi istiqamətində, Azərbaycan-Ermənistan dövlət sərhədi arasında kiçik təxribatlar həyata keçirdi və gördülər ki, heç biri uğurlu alınmır və sonda isə sentyabr ayının 12-sində Azərbaycanı ittiham edərək iri miqyaslı təxribat hərəkəti etməklə Azərbaycanı dünya birliyində, beynəlxalq təşkilatlar qarşısında güya işğalçı bir respublika, ölkə olaraq fikrini formalaşdırmaq və Azərbaycana qarşı ərazi, Ermənistana qarşı ərazi iddiasında olan bir ölkə kimi formalaşdırmaq məqsədini güdülər. Amma nəticə onların əleyhinə işlədi. Və hazırda Ermənistanın, mən bir-bir sadalamaq istəmirəm KTMT ilə, vəziyyət necə oldu, qərb ilə, biraz əvvəl də sadaladıq. Hazırki vəziyyətdə Ermənistanın durumu bu cürdür. Bu parçalanmalar, ideoloji parçalanma artıq sinifi mübarizəyə keçmiş siyasi dairələr arasında qarşı durmalar və digər amillər Ermənistan cəmiyyətində belə bir fikir, Ermənistanda belə bir apava yaradıb ki, böyük əksəriyyət ölkəni tərk etmək istəyir və insan amili olmadığı hər hansı bir ölkədə güclü, iqtisadi cəhətdən əsaslı, köklü bir ölkəni qoruyub saxlamaq mümkün olmayacaq. Ermənistan tezliklə həm hərbi baxımdan, ki baxmayaraq Rusiyanın orada hərbi birləşməsi var, daha da böyüyəcək o təzyiq, həm də iqtisadi baxımdan və həmçinin siyasi baxımdan kənar güclərin ciddi şəkildə təsir dairəsinə düşəcək və Ermənistan sözün əsl mənasında həmin o güclərin bir vilayəti, bir rayonu səviyyəsinə gəlib çatacaq. Artıq Ermənistanda hər hansı bir tək özü qərar verə biləcək şəxsin yenidən hakimiyyəti gəlməsi haqqında da fikir söyləmək mümkün deyil. Çünki bu amillər də, bu şəxslər də artıq yoxdur, bu cür insanlar da yoxdur. Və Ermənistan getdikcə öz mövqelərini itirərək məcbur olacaq həm sülh müqabiləsini imzalamağa, həm də Azərbaycanın və digər ölkələrin iqtisadi təzyiqi altında yaşamağa. Biz bəzən İranın adı çəkilir ki, İranın Ermənistan sevgisi. İranın Ermənistan sevgisi sülh müqaviləsi imzalanandan sonra İranın Ermənistana artıq iqtisadi işğal prosesi ilə başlayacaq. Yəni, artıq hər şey qaydasına düşəndən sonra ki, hər hansı bir müharibə yoxdur. İran şirkətləri Ermənistana sərmayə qoyacaqlar. Ermənistanda Ermənistan əhalisi ucuz işçi qüvvəsi olaraq bu şirkətlərdə, bu müəssisələrdə çalışacaqlar. Dolayısıyla Ermənistan ilkin olaraq İranın, sonraki mərhələlərdə də digər ölkələrin iqtisadi müstəmləkəsinə çevriləcək.
Necə, zaten bunların taleyine müstəmləkəçilik yazılıb belə başa düşürəm. Biraz əvvəl Toğrul bəylə çox maraqlı bir məqama toxundunuz. Bu dövlət anlayışı, dövlət quruculuğu, quruculuğu siyasəti, sistemi. Tarixi yoxdur bunların, kök yoxdur. Bunların bu təkcə ondan gəlmir. Bunlar öyrənə bilərdilər. Məsələn, Sovet dövlət sistemindən öyrənə bilərdilər, bəhrələnə bilərdilər. Osmanlı dövlət sistemindən də öyrənmək şansları var idi. Ki uzun illər həmin dövlətin tərkibində yaşayıblar və özlərinin də imkanları var idi. Sadəcə olaraq bunlar hələ də qəbilə təfəkküründə yaşayırlar. Hələ də bunlar o belə deyək icma şəklində Azərbaycanın dövlətçiliyindən öyrənə bilərdilər, nəinki burada düşmənçilik edir. Məsələn, Amerikada necə icma şəklində yaşayırlar, Fransada icma şəklində. Bəli. Ermənistanı da icma şəklində idarə etmə prosesinə başladılar və nəticə belə oldu. Göründüyü kimin gözləntilər Ermənistanın nəinki siyasi arenasında ciddi qarşı durmalarla, ciddi parçalamalarla gətirdi çıxardı. Həmçinin hərbi strukturunda ciddi problemlər ortaya qoydu. Ölkəni müdafiə eləyəcək güc yoxdur. Artıq istənilən nə hava hücumunun imkanı mütəxəssis, var? Mütəxəssis amili ciddi problem ciddi problem artıq Ermənistanda. Hesab edirəm ki, biz müharibət yeni bitəndən sonra suallar çıxırdı ortaya. Həm müsahibələrdə, həm yazılarımda bu məsələlərə toxunmağa çalışırdım ki, Ermənistan ordusu nə zaman yenidən güc toplaya bilər, hansısa daha qarşıda niyyətlərini çatmaq üçün addım ata bilər. Yəni, döyüş bacarığına nə vaxt gəlib çata bilər? Ötən iki il onu göstərdi ki, Ermənistan ordusu Ermənistan cəmiyyətinə bənziyir. Ermənistanın siyasi mətbəxinə bənziyir və Ermənistan ordu rəhbərliyində rəhbərləri arasında olan fikir ayrılığı, qarşı durma və belə deyək, ortaq məxrəcə gələ bilməmək artıq vəziyyəti gün kimin aydın göstərir. Məsələ burasındadır ki, bir müddət bundan əvvəl hətta Paşinyan o silah satın almaları ilə bağlı bir maraqlı açıqlama vermişdi ki, 70-ci illərin silah və sursatlarını gətirib Ermənistana ambarlara yığıblar. Sırıyıblar onları. Sırıyıblar onları. Yəni bu, bilirsiniz nədən irəli gəlir? Bəzi məqamlarda biz özümüzü qınayırıq Azərbaycanlı olaraq. Amma ermənilər hansı vəziyyətdə olduğunu mən bu qədər təsəvvür etmirdim. Yəni, bunlar öz millətinin nə qədər düşməniymiş. Diasporadan söhbət gedir, abi. Diasporadan. Bəli, bəli, bəli. Xaricdə yaşayan diaspor. Nə qədər düşməndir. Bu, anlaya bilmirəm. Yəni, erməni erməniyə bu qədər düşməndir. Bunlar əslində, yəni, orada pul, adində pul maraqları var, maliyyə marağı var, onlar oturublar Fransada, Avropada. Ötən verilişdə qeyd edirlər, hansısa onların erməni eksperti deyib ki, nə gözəldir Fransada restoranda oturub böyük Ermənistan arzusu ilə yaşamaq. Bunları onu yaşatdırır və burada bunlar məhvə sürüklüyür. Maliyyə filan. İndi onlardan da rahatlıq. Onların o efirdə bunu daha belə sağlam demək istəyirəm. Çox axmaq bir təfəkkürünün nəticəsidir ki, biz bugün erməni cəmiyyətinin yaşadığı prosesi görürük. Bu çox, mən onların əskərləri nə vəziyyətdədir? Texnikası darmadağındır. Ermənistan ordusu ümumiyyətlə bugün siyasi qruplaşmaların əlində oyuncağa çevrilib. Biz bu taleyi yaşamışıq 90-cı illərin əvvəllərində. Bəli. Siyasi o partiyaların, çəkişmələrin qurbanı. Bugün Ermənistan ordusu həmin vəziyyətdədir və onların bu vəziyyətdən çıxması üçün konkret mövqe nümayiş etdirməlidirlər. Yəni, ölkə rəhbərliyi siyasi iradə nümayiş etdirməlidir. Ciddi islahatlar aparmalıdır. Ordunu siyasətdən ayırmalıdır. Amma bunlar onu bacara bilmirlər. Çünki ordunun içində də qalıb axı hər idarə olunmayan çünki ordunun özünün ciddi problemləri var. Və üstə gəldi Azərbaycanın qalib gəlməsi bir-birinin ardınca. Bilirsiniz,
Təkcə biz vətən müharibəsində qalib gəlmədik ki. Bəli. Vətən müharibəsindən əvvəl bir neçə zərbə oldu Ermənistan ordusuna. Bəli. 2016-2018-ci aprel döyüşləri oldu, Tovuz döyüşləri oldu. Bəli. Ondan sonra bir neçə əməliyyatlarımız oldu. Naxçıvan tərəfdə əməliyyatlarımız oldu. Bəli, günlük əməliyyat oldu. 2020-ci ildə böyük zərbə ordunun 60-70%-nin silah texnika parkı dağıdıldı. Mütəxəssislər məhv edildi, hərbi qulluqçular. Ondan sonra qısas əməliyyatımız. Ondan sonrakı dövrdə isə Fərrux əməliyyatı, qisas əməliyyatı və digər kiçik bizim bildiyimiz, bilmədiyimiz əməliyyatlar oldu ki, bu sözün əsl mənasında Ermənistan, erməni cəmiyyətində, həm də Ermənistan ordusunu sılmış vəziyyətə gətirdi, çıxartdı. Biraz çobut səsləndi. Doğrudur, məhv olubdur onların, ruhu yox vəziyyətində. Mən adlarına layiq həyat yaşayır. Açığı, hətta vətən müharibəsi dövründə əsir düşən Azərbaycan əsgərlərinin, hərbiçilərinin ermənilərlə söhbətdəki reaksiyalarının video görüntülərinə baxmışam və həm də erməni əsirlərinin video görüntülərinə bəli, baxmışam. Bəli. Fərq olduqca böyük. Çox böyük. Çox böyükdür və biri biri canından keçməyə hazırdır. Qürurludur. Qürurludur. O birisi isə elə bil ki, məcburi gətirib orada otuzdurublar ki, sən burada əlində silah döyüş, nə olar, olar. Bu gün də həmin vəziyyətdədir. Bu gün də o görüntülərdən məlum olur ki, Ermənistan ordusu necədir? Bu, biz o vaxtlar kiçik yaşlarımızda məktəbdə oxuyanda belə bir misal var idi. Deyirlər, hər bir məktəbli uşaq sinifdəki öz ailəsinə bənziyir. Ailəsinin güzgüsü, özün aparmağına görə deyirdilər. İndi Ermənistan ordusu da öz cəmiyyətinin, öz siyasi mətbəxinin güzgüsüdür. Biz onlardan hansısa belə ciddi bir şey gözləməyək. Təşəkkür edirəm, Ram. Çox sağ olun. Minnətdaram gəldiyiniz üçün, bu bizlə bölüşdüyünüz üçün. Biz, hörmətli tamaşaçılar, Ermənistanın Azərbaycan dövlət sərhədində törətdiyi təxribatdan da üst olan o işğalçılıq ideyalı adımlarından danışdıq. Zəngəzur dəhlizinin açılandan sonra regiona verəcəyi tövbədən danışdıq. Və mən sonda bir məqamı qeyd eləmək istəyirəm. Şəhidlərimiz var, Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Qazilərimizə can sağlığı arzu eləyirik. Amma bir məqamı unutmayaq. Azərbaycan əskəri haradadır? Azərbaycan əskəri Şuşadadır, Cəbrayildədir, Ağdamdadır, Füzulidədir. Ayrı yerdədir, Qarabağdadır. Azərbaycan əskəri Zəngəzurdadır, Qoturdağ yüksəkliyindədir. Göyçə mahalını görür, Basar keçərdədir. Azərbaycan əskərinin addımı İrəvandan gəlir səsi. Azərbaycan diplomatiyası dünya diplomatiyasının üstündədir və onun qarşısındadır. Uğurlar arzu edirəm. Gecəniz xeyrə qalsın. Üzbə özə baxırdınız. Təşəkkür edirəm.